salam dəyərli TV Müsavat izləyiciləri. Bizi Facebook, YouTube və TikTok üzərindən izləyən tamaşaçılarımız xoş gördük sizi. Qısa fasilədən sonra TV Müsavat canlı debatla öz işini davam etdirir. Bugün 26 dekabr 2023-cü il həftənin çərşənbə axşamı günüdür. Mən aparıcınız Sevinç Tilman qızı və canlı debatda gündəmi ölkəmizi müzakirə etməyə davam edirik. Bugün ənənəvi formatdan fərqli formatda görüşünüzə gəlmişik. Çünki bugün gündəmi də müzakirə edəcəyik təbii ki, amma bugün ilk dəfədir ki TV Müsavatın canlı debat verilişində elə bizim studiyamızda da ustad jurnalist və Real Təhlil İnformasiya Mərkəzinin rəhbəri Mişayın Ağayev qonaqdır dəyərli izləyicilər. Mənim ona çoxlu sayda suallarım var və efirdən əvvəl dərdləşəndə də dedim ki, mən 99-cu ildən bəri mətbuatdayım, amma ilk dəfədir ki Mişayın bəylə müsahib olma fürsəti əldə edirəm. O baxımdan həm mənim çoxlu suallarım var, əminəm sizin də çoxlu suallarınız var. Real kanalı, Real TV-li televiziyası eyni zamanda Azərbaycan ictimai siyasi həyatı, Mişayın Ağayevin jurnalistikaya, Azərbaycan insanına, Azərbaycan insanının problemlərinə baxışı mənim üçün maraqlı, əminəm sizin üçün də maraqlıdır. Hər birinizdən verilişimizi bəyənib paylaşmanızı və kanalımıza abunə olmanızı rica edirəm. Suallarınızı isə aktiv şəkildə chat bölməsində lütfən yazın, çünki kompüter qarşımda. Sualları isə diqqətlə izləyəcəm və sizin veriniz maraqlı, əminəm ki, çox diqqətli izləyəcəksiniz. O sualların hər birini mümkün şərtlər daxilində qonağımıza ünvanlamağa çalışacağım. Biz başlayırıq söhbətimizə, sizdən isə bəyənib paylaşın və aktivlik gözləyirəm dəyərli izləyicilər. Bəy, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz olsun. Gerçəkdən də 99-cu ildən bəri mətbuatda olan bir jurnalist üçün bugünə qədər Mişayın Ağayevindən həm söhbət ola bilməmək yəqin ki, mənim qüsurumdur və bu demək, dəvətimizi qəbul edib gəldiyiniz üçün. Çünki bilirsiniz ki, mən bir neçə dəfə cəhd göstərmişəm və ilk dəfədir ki, cəhdimə müsbət cavab gəldi. Minnətdaram sizə. Həm ölkənin gündəmi, həm Mişayın Ağayevin keçmiş olduğu jurnalistika yolu, eyni zamanda ölkə insanının problemini, Azərbaycan siyasətinə baxışınızı demək maraqlanıram və amma mən bildiyim qədərlə siz artıq aktiv jurnalistika periodunu bir qədər arxada qoymuşsunuz. Daha çox Real Təhlil İnformasiya Mərkəzinin rəhbəri və televiziyadan bir qədər daha uzaqlaşmış formatda hal-hazırda davam etdirirsiniz fəaliyyətinizi. Düzmü bilirəm? Qismən. Deməli, əvvəla bizim indiyəcən görüşməməyimizin səbəbkarı və ya günahkarı axtarışı düz deyil. Axtarmıram. Axtarmayın və heç kəsdən müqəssir deyil nə siz, nə mən. Sadəcə olaraq görünür, məhz bugün maraqlıyam mən. Və ona görə bugünlərə dəvət eləmişsiniz. Və bu müddət ərzində sizin məni efirə dəvət eləmək istəyiniz davamlı, ardıcıl xarakteri daşımayıb. Əgər siz belə bir məqsədi qarşınıza 100% qoysaydınız, mən artıq bu müsahibəni sizə yəqin ki, çoxdan vermiş olardım. Deməli, indi vaxtı və indi də sizin efirdə mənim vaxtımdır, Mişayının vaxtıdır. Mən televiziya fəaliyyətindən kənarlaşmışam deməzdim. Çünki əvvələ Mişayının vaxtı həftədə bir dəfə saat 21-də idi. Hı. Amma indi bəzən bir gündə 3 dəfə də ola bilər. Həftədə bir neçə dəfə də ola bilər. Ola bilər ki, bir ayda bir dəfə olsun və ya 6 ayda bir dəfə olsun. İndi mən Mişayının vaxtını bir saatdım, bir hansısa konkret dəqiq tarixi göstəricinin imkanlarından və civarından çıxardıb, hər gün tamaşaçının qarşılaşa biləcəyi universal vaxta dəyişmişəm. Yəni, mən bu saat efirdən çıxıb, sizin efirdən çıxıb, reala gedə bilərəm və bir neçə anonsdan sonra axşam saat 8-də, 9-da, 10-da, 11-də efirdə ola bilərəm. Bu nə üçün belə edilib? Bu onun üçün belə edilib ki, bizim tamaşaçımız artıq həmişə eyni vaxtda bir adamı gözləməsin. Rəcəb Təbərdə onu necə demişdi? Bir gün ansızın gələ biliriz. Bax, o ansızın məsələsi aktualdır. Və özü də görürsünüz ki, kanalımızda kifayət qədər maraqlı uşaqlar var. Çox ciddi kollegial beyin nəzərə çarpır bugün. Proseslərin içində olan, xüsusilə Mişayının vaxtının yerinə çıxan Zaman Vüsal Məmmədli Məmmədovla verilişi bizim deməli indi bu saat əsas aparıcı layihəmizdir. Bütün kollektiv kollegial şəkildə bu prosesdə iştirak eləyir. Bu eyni zamanda bizim əməkdaşlarımızın professional vərdişlərinin cilalanmasına kömək eləyəcək. Orada çox maraqlı jurnalistlərimiz var ki, onların təhlil laboratoriyası olaraq biz daha çox, daha faydalı iş görə bilərik. Bu baxımdan fürsətdən istifadə edib bütün həmkarlarıma uğurlar arzulayıram. Əminəm ki, onlar çox möhtəşəm bir
analitik beyin mərkəzi olaraq efirdə olacaqlar. Biz de onlara uğurlar arzuluyoruz. Ama ben neye göre size gelirdi ki, Mişayın Ağayev hiç vaxt aktiv jurnalistikadan gitmeyecek. Mən dünya durduqca, mən televiziyanı izlediği için Mişayın Ağayev'i orada görəcəm və demək, intensiv şəkildə görəcəm. O zaman mən biləndə ki, artık siz öz müəllif verişinizi təhvil vermişsiniz, belə deyək də miras qoymuşsunuz Vüsal bəyə, məndə elə bir təəssürat yandı ki, ya Mişayın Ağayev yorulub, ya deyə biləcəklərini artıq deyib, tükənib bundan sonra nə demək və yaxud da ki, üçüncü variant, bilmirəm bu nə dərəcədə sizə təsir, hansı formada qəbul edəcəksiniz, amma artıq dediklərinin heç bir faydası olmadığını düşünür. Çünki bu da üçüncü bir variant ola bilər ki, insanlar düşünə bilərlər ki, mənim gördüyüm iş hər hansı bir fayda vermir, cəmiyyətə çatımlı deyil, cəmiyyət mənim dediyimi anlamır, proseslərə təsir göstərib dəyişə bilmir. Amma baxımdan da mən artıq söz deməkdən yoruldum, arxa plana keçirəm. Üç variantdan hansı da oldu? Ya heç biri. Deməli, Sevinç xanım, üç variantın üçü də doğru deyil. Əvvəla, mən bir neçə dəqiqə bundan qabaq dedim ki, aktiv jurnalistikadan getməmişəm, sadəcə olaraq çevikliyimi qrafik olaraq dəyişmişəm. Hər həftənin bazar günü saat 21-dən başqa, həftənin istənilən günün istənilən saatının Mirşahin efirə çıxmaq imkanı var və yeri gəlmişkən, artıq mən həftədə bir dəfə çıxmaq imkanı ona dəyişmişəm ki, 4 yoxsa 5-ci dəfə dalbadal efirə çıxmışam. Əvvələr, 3 dəfə efirə çıxacaq Mirşahin, çıxmalı olan Mirşahin bir neçə dəfə efirə çıxıb və bu yaxınlarda mənim növbəti verilişimi yenə Mirşahinə vaxtı altında görəcəksiniz. Saatını deməyəcəm təbii. Saatını biz anons olaraq göstəririk ki, tutaq ki, gün ərzində Mirşahinə vaxtı efirdə olacaq və efirə 1 saat, saat yarım qalmış verir ki, bu gün ərzində Mirşahinə vaxtı saat 19 olacaq. Və yaxud Mirşahinə vaxtı saat 16-da olacaq. Yəni saat 21 Mirşahinə vaxtı deyil. Mirşahinə vaxtı artıq sutkanın istənilən saatıdır. Digər tərəfdən, cəmiyyətə dediyim sözün faydası yoxdur ifadəsi qədər iddialı ifadə işlətməzdim. Çünki belə deyənlər var. Çox bəli. İstəyirəm. Bəziləri deyir ki, faydası yoxdur. Bu cəmiyyətə nə demək olar ki? Çünki belə mən yanaşmaları çox eşitmişəm. Mən ümumiyyətlə fikirləşirəm ki, belə bəyanat verməyin əvvəla həm ciddi əsası yoxdur, həm də belə bəyanatı verən adam özü nə hesab edir? Və cəmiyyət deyəndə nəyi nəzərdə tutur? Əgər cəmiyyət xalqdırsa, sən xalqla danışırsansa, sənin bütün fəaliyyətin ondan ibarətdirsə ki, xalqa nəyisə çatdırasan, informasiya çatdırasan, kim sənə belə bir ixtiyar verib ki, sən xalqı tərbiyələmək funksiyasını da götürəsən üzərinə. Sənin işi məlumatı verməkdir. Bulud kimi. Yağışı yağdırmaqdır. Sən bulud olaraq yağdırdığın yağışın hər bir damcasının dalıcan gedib düşmürsən ki, bu sümbülün tutaq ki, hansısa bir nöqtəsinə getdi çatdı, evkaliptin hansı nöqtəsinə getdi çatdı və yaxud bağa yarpağın üstünə düşdü və yaxud zürafənin boynundan axtarasa getdi. Bu sənin işindir, sən bulud olub yağmalısan. İnformasiyanın işi budur. Və yeri gəlmişkən, cəmiyyətlə jurnalistin münasibəti elə həmin o münasibətin bənzəridir. Cəmiyyətə nə verirsən və cəmiyyət onu sənə qaytarır. Əgər sən cəmiyyətə verdiyini hesab edirsən ki, onun faydası yoxdur, onda sən nə verirsən cəmiyyətə növbəti dəfə? Onda sənə axı mübadilə olaraq heç nə çatmayıb. Mən əlbəttə narazı olduğum anlar olur, amma çox güman ki, bu cəmiyyətlə bağlı olmur, cəmiyyətin hansı bir hissəsi ilə bağlı olur. Məsələn, mən onları böyük məmuniyyətlə həmişə qara güruh adlandırıram, mən onları böyük məmuniyyətlə plebey beynə malik adamlar axtarıram və geri gəlmişkən bu plebeylər hətta ingilis dilli plebeyçilər də ola bilər, o ingiliscəsi də ola bilər, almancası da ola bilər, fransızcası da ola bilər. Amma beyin, qafa, o deyil axı. Mənim mübarizəm onlarladır. Məsələn, mən bugün 2020-ci il noyabr ayının 8-də Şuşa azad olunub və bugünə qədər ora ziyarətə getməyən və getmək istəməyən, hətta gedənləri qınayan insanların ağlına, qafasına, intellektinə şübhə eləyirəm. Necə Azərbaycanı olmaq olar? Əgər sən bilirsən ki, sənin Şuşanı azad eləyiblər, Ağdamın azad olunub, Kəlbəcərin, Laçının, Xocalın, Sərsəng Suanbarın, Xankəndin azad olunub və sən hələ ora getmək istəməyəsən, üstəlik də ora gedən insanlara da qınayasan, birinə avtobus müxalifəti deyəsən, birinə avtobus jurnalisti deyəsən, birinə nə deyəsən. Bilirsiniz, mən sərt ifadələrdən açmağa çalışacağım bugünkü söhbətimizdən, az ona görə ki, xanımdan ünsiyyət deyəm. Həm də ki, ümumiyyətlə, mən jurnalistikada sərt realizmin bəlkə də yaradıcılarından biri olsam da, heç vaxt mənə kimsə irad tuta bilməz ki, mən həddin aşacaq dərəcədə sərtlik nümayiş elətdirirəm. Amma belə adamlara, xüsusilə mən o adamlara antivicdan insanlar deyirəm. O adamların hərəkətləri Azərbaycan dövlətinin şad günündə yanında olmaq bacarığından məhrum olmaları. Bax, mənim bu adamlara münasibətim ola bilər ki, sərt olsun. Deyim ki, nə qədər demək olar, nə qədər axı eyni şey, eyni nöqtəyə, eyni yağış damcısını eyni nöqtəyə göndərmək olar, axı daş daşdır.
Zərdə abi necə deyirdi? Mürur ilə deşir. Bu mürur ilə də deşilmir. Bak, bu qafalarla mənim problemim ola bilər, amma Allah göstərməsin. Heç vaxt mən o fikirdə olmaram ki, nə qədər dedik ki, cəmiyyət elə deyil. Cəmiyyət var. Cəmiyyət, inandırım sizi ki, Amerikadakı cəmiyyətdir, Braziliyadakı cəmiyyətdir, Pribaltikadakı cəmiyyətdir, Baltikyan ölkələrdəki cəmiyyətdir və cəmiyyətin dili olmur. Siz bədən dili ilə bağlı çox tez-tez suallar verirsiniz, izləyirəm. Kütlənin bədən dili olmur. Kütlə hər yerdə kütlədir. Marakana stadionunda da uduzmuş komandanın həvəskarları, azarkeşləri dağda bilirlər oturacaqları. Lənkəran Xəzər oyunu Neftçi ilə də bağlı eyni hadisələri biz yaşamışıq və kütlə bütün dünyada eyni dildə danışır. Və mənim davam kütləçilikdən çıxmayan insanlarlandır və bunun cəmiyyətin elit hissəsində heç bir dəxli yoxdur. Jurnalistika mövqeysiz olmalıdır və ya jurnalist ancaq informasiya verməlidir fikrindən razı deyiləm və bunu sizin fəaliyyətinizdə də görmüşük. Amma bəzən sizin verdiyiniz şərhlər həm jurnalist mövqeyindən kənara, sərhədlərdən kənara çıxır kimi təəssürat yaranır ki, yəni artıq jurnalist olmaqdan çıxır, siyasətçi və yaxud da hakimiyyətin ruporuna daha çox bənziyir kimi bir təəssürat yaranır. Bu sizi narahat eləmir mi ki, məsələn, bəzən üzr istəyirəm ifadə, amma Roma papasının artıq katolik kimi görünmək və yaxud da hakimiyyət daha çox hakimiyyəti müdafiə etmək kimi Mirşahinin xətti görünür və bəzən də bu sizə qıcıq olaraq geri qayıdır. Bu qıcığı hiss edir mi Mirşahin? Şolıxov yadızda da belə bir söz demişdi. Deməli, hatırlamağa çalışım dəqiq. Onu demişdilər ki, səhv edəmirəmsə, xarici ölkələrdən birinin kütləvi informasiya vasitəsinin sualına cavab olarkən. Belə bir sual vermişlər ona ki, Sovet İttifaqında ədəbiyyat partiyalıdır. O da demişdi ki, siz bunu izah edə bilərsinizmi ki, doğrudan mı siz partiyanın tapşırığına yazırsınız? Şolox onda çox maraqlı bir cavab vermişdi. Biz öz vicdanımızın tapşırığına yazırıq. Amma çox vaxt vicdanımızın tapşırığı partiyanın bizə verdiyi tapşırıqla üst-üstə düşür. Məsələ burasındadır ki, bugün Azərbaycanda hakimiyyət və vətəndaşı mən bir-birinə ayırmıram. Dövlət vətəndaşı bir-birinə ayırmıram. Bu mənim kredomdur. Mənən ötürü Sevinç xanım da Azərbaycan dövlətinin tərkib hissəsidir. Mirşahin də Azərbaycan dövlətinin tərkib hissəsidir. Mən jurnalistikada təcili yardımlıq görmürəm. Mənən ötürü jurnalistika təcili yardım xalatında bütün yaralılara eyni köməyi etmək vəzifəsinə, öhdəliyinə, mükəlləfiyyətinə malik deyil və olmamalıdır. Mən təcili yardım xalatını çıxarmış adamam. Mənim qarşımda düşmən varsa vuruşacam. Əgər düşmən mənim. Mən deyərkən, bəy. Mənim qarşımda. Erməni bəlli, amma digər bir tərəfdən sizin mənim qarşımda düşmən varsa vuruşacam. Necə mənimləşdir? İzah edirəm. Düşmən varsa vuruşacam və düşmənə də vuruşuram. İndi mən sizə bir şey deyəcəm. Yadınızdadır bu Çerkezyan idi, kim idi bu? Tutulan. Laçın yolunda tutulan. Erməni kütləvi informasiya vasitələri o hadisəni hansı təhki altında təqdim edirdilər? Azərbaycan sərhədçiləri adamı uğurlayıb, aparıblar, bəyanatlar verirdilər ki, filan kəsi uğradılar. Bəli, onu uğradılar, bunu uğradılar, insan uğurduq, insan uğurduq, insan uğurduq. Və bu təhkiyə uzun müddət qərb informasiya vasitələrinə gedib çatdı. Onlar da o şəkildə onu təqdim eləməyə başladılar. Və o informasiyanın ardınca Aray Kartunyanın, Ruben Vardanyanın, Bako Sakyanın, nə bilim, digərlərinin də həbsini bağladılar. Atət İnsan Haqları Bürosunun bəyanatlarında siyasi məhbus adlandırmağa və s. və yaxır. Və siz bilirsiniz ki, onlar indinin özündə də müəyyən bəyanatlar verirlər və həmin insanları siyasi məhbus elan edirlər. İndi isə mən qayıdıram son günlər Azərbaycanda baş verən bəzi hadisələrə. Allah hamısının qapısını açsın, mən də deyirəm əlbəttə, amma hamısının qapısını açmamışdan qabaq olaraq bəsirət qapısını açsın ki, bəsirət gözlərini açsın ki, bəsirət gözlərinin qapağını açsın ki, növbəti dəfə bu səhvləri eləməsinlər və Azərbaycan dövlətini işləsinlər. İndi baxın, Azərbaycanda həbs olan insanlar haqqında danışırlar. Azərbaycanın polisi filan kəsi uğurada apardı, ondan qabaq bir başqasını uğurada apardı, ondan başqa bir başqasını uğurada apardı. Siz görürsünüz ki, informasiyanın təqdim olunma axını, təqdim olunma axarı eyni təhkiyədədir, eyni ritorikadadır. Ermənilər də hesab edir ki, Azərbaycanda insan uğurluyurlar, aparırlar, həbs edirlər. Azərbaycanda da... Müqayisə uğurlu oldu mu, bəy? Necə? Müqayisə sizcə uğurludur mu? Əlbəttə. Ondan bunu müqayisə etmək. Mən müqayisə eləmirəm, mən sadəcə olaraq yanaşmanı deyirəm. Azərbaycanda da İnsan Haqları Bürosunun xətti ilə həbs olunmuş, saxlanmış, məhkəməsi olmuş insanlara əgər insan uğurladı anlayışına yanaşırlarsa, yerli
bəzi bizim dırnaqarası azadlıq ruporlarımız eyni yanaşma ermənilərdə də varsa və onlar da Azərbaycan tərəfdən onların vətəndaşlarının və yaxud keçmiş axtarışda olan insanlarımızın həbs olunmasını bu şəkildə izah edirlərsə və onların düşüncə tərzi hardasa qovuşursa bir-birinə, burada yanlışlıq axtarmaq lazımdır. Mən hesab edirəm ki, Azərbaycan qanunlarının Azərbaycan vətəndaşlarının hər birinə aidiyyatı var və heç bir media işçisinin, heç bir jurnalistin toxunulmazlıq immuniteti yoxdur. Heç kəs özünü media qılafı altında, media futuları altında, Troya atı kimi hansısa atın içində Azərbaycanda fəaliyyətini sərbəstləşdirərəm deyib antidövlət əməllərinə qurşana bilməz. Mənim düşüncəm belədir və mən hesab edirəm ki, bugün Azərbaycan Respublikasının dövlət müstəqilliyinə istənilən şəkildə rəxnə gətirmək, sarsıntı gətirmək, ona zərbə indirmək istəyən insanlar varsa və bu insanların fəaliyyəti eyni əməli törədən Qarabağda və yaxud Ermənistanda və yaxud Azərbaycandan kənarda yanaşan, bu şəkildə düşünən insanlar varsa, onların fəaliyyətini mən birləşdirirəm və onlarla mübarizəni bir yerdə aparıram. Ona görə mənim artıq onlara kömək eləməkdən ötürü geyinməyə təcili yardım, xalatım yoxdur. Mən onların hamısının qarşısında varam və hamısının qarşısında olacağım. İstəyir bu Azərbaycanın kənarda olsun Osman qızı altında, istəyir bu kənarda olsun Sadiqli altında, istəyir bu olsun nə bilim hansısa bir başqasının altında, Azərbaycan içərisində olsun Kərimli altında, Həsənli altında fərqi yoxdur. Mən bu adamların hamısını bir düşərgədə görürəm. Başa düşürsünüz, fərqi nədir ki, Ermənistanda hansısa bir Paşinyan və yaxud başqa bir erməni Azərbaycan hakimiyyətində Prezident İlham Əliyevə sanksiya tələb edir və eyni tələblə Tofiq Yaqublu həbsxanadan məktub göndərir ki, ünvanlı sanksiya tələb edirəm Azərbaycan hakimiyyətində. Məntiqi başa düşə bilmirəm. Mən axı bu adamları Azərbaycana qarşı olduqlarına görə qəbul eləmirəm. Azərbaycanın sevəndə olaramsa bir yerdədirlər. Mən tam səmiyyətlə sizə deyim ki, əgər ermənilərin içərisində kimsə çıxıb Azərbaycan haqqında xoş sözlüsə, Azərbaycan hüquqlarını haqlı olaraq müdafiə eləsə bilənlər də var, mənim onlara münasibətim hörmət münasibəti olacaq. Və mən onları yalnız ona görə ayırıb qoymayacağım, qırağa ki, bu ermənidir. Mən belə şeyləri biraz qəbul edirəm. Sayat Novadan sizə bilirsiniz nə qədər şeir deyərəm mən. Haqlısınız, amma sual bilirsiniz nədir Şahin bəy? Sual budur ki, sizin hal-hazır dediyiniz məsələləri, tutaq ki, demək, ittihamlara cavabı müvafiq dövlət qurumlarının rəhbərləri və yaxud da aidiyyatı orqanlar və yaxud da bu məsələyə istintaqla məşğul olan və məsələyə birbaşa aidiyyatı olan adekvat tərəflər cavab verməli olduğu halda Şahin çox vaxt meydanda olur, sözü o deyir, siper edir özünü və problem onda yaranır ki, hal-hazırda bir çox dövlət orqanlarının rəhbərlərinə, nazirlərə, əlaqədar qurumların rəhbərlərinə olacaq negativ də ünvanlanır Mişanə. Niyə belə bir funksiyanı üzərinizə götürürsünüz ki, axı sizə, siz bunu etmək zorunda deyilsiniz? Bəli, etmək zorunda deyiləm. Amma eyni zamanda eyni müvəffəqiyyət və cəsarətlə sizə deyə bilərəm ki, Sevinç xanım, bunu siz də etmək zorundasınız. Və mən sizə alternativ sual verə bilərəm ki, siz niyə belə eləmirsiniz? Mən etmək zorunda deyiləm. Bir dəqiqə. Niyə üçün belə hesab edirsiniz axı? Mən, baxın, mən bilmədiyim, tox istintaqla bağlı mən bilmirəm ki, onlar necə saxlanılır, həbs olunur, onların maddəsi nədir, bilmədiyim bir şey haqqında danışa bilmirəm. Amma indi istintaq gedir, amma sizdə ya özəl məlumat var ki, deyirsiniz. Sevinç xanım, indicə sizin dediyiniz, mənə verdiyiniz cavabdan çıxartdığım məntiqi sizə qaytarıram. Siz bir neçə dəqiqə bundan qabaq dediniz ki, bunu eləmək zorunda deyilsiniz. Düzdürmü? Mən də sizə deyirəm ki, siz bunu eləməmək zorunda deyilsiniz. İkimizin də məntiqi istinad yerləri eynidir. Siz deyirsiniz ki, bilmədiyim. Mən amma hesab edirəm ki, bildiyim. Sadəcə bilirsiniz ki, deyə sual çıxacaq axı orada. İstintaq bitməyib. Mən axı bildiklərimin hamısının mənbələrini efirdən göstərirəm. Mən axı bu günləri Serbiyada baş verən prosesləri görürəm. Bilirsiniz, mənim içimdə bitkin bir zaman var. Mən Mişayın olaraq sizin qarşınızda yalnız 2024-cü il dekabrın 26-sını Mişayını deyiləm. Mən sizi ilə danışıram, üzrəm, 2023-cü il dekabrın 24-cünü Mişayını deyiləm. Mən sizi ilə danışıram eyni zamanda 1990-cı il yanvar ayının 9-unu Mişayını, 1989-88-ci il mitinglərə Mişayını, 91-ci il oktyabr ayının 3-ü Mütəlləbovun kabinetində ilk dəfə müxalifət iqtidar dialoqunun şahidi olmuş Mişayın, 92-ci ilin mart ayının 6-sında istifanın Mişayını, mayın 14-15-i istifalarının iyunun, yəni mənim içində bitkin bir zaman var və mən insanların nə vaxtsa gözləyəcəyi stansiyada dayanmamışam, mən bunların hamısını keçmişəm və bütün bunların içində mənim artıq elədiyim, əldə elədiyim cavablar var. Və mən gözləməməliyəm ki, Azərbaycan növbətdə bir Suriyalaşsın, Ukraynalaşsın, Liviyalaşsın və mən çıxım ortalığa deyim ki, mən yeri gələndə Roma papasından artıq katolik deyiləm.
Mən Roma papasının katoliklerinin katolikinin artıq katolik olmağı üstün duram. Bu mənim mövqeyimdir. Hakimiyyətin ruporu olmalıdır. Axı mən hakimiyyətin ruporu funksiyasını götürməmişəm. Bu mənim mövqeyimdir. Sevinç xanım, mənim bacım, mənim əzizim. Kənardan çox şey çox gür görünə bilər. Miraj bilirsiniz nədir? Bey, o zaman bir şey istəyirəm. Miraj bilirəm, ilğım deməkdir. İlğım görünə bilir, amma ilğım reallıq deyil. Deyil, fərq edir. Mən necə görünürə bilirəm sizə? İlğım mı hesab edirsiniz bir Şahin Ağayev obrazını hal-hazırda? Yox, əgər cəmiyyət elə görürsə. Bilirsiniz necədir? Mənim mövqeyim Azərbaycan dövlətini sevən, Azərbaycan dövlətinin damcı-damcı, parça-parça, zərrə-zərrə qurulmasında iştirak edən bir şəxsin mövqeyidir. Təzədən qayıdım. 1989-90. Mən bütün bunları görə-görə gəlmişəm və mənim əsas borcum insanlara, xüsusilə yeni yetmələrə və gənclərə keçdiyim keçmişi göstərməkdir. Əla. Bey, mən bu məqamda bir şey istəyirəm. Az öncə də siz dediniz ki, cəmiyyətin fikrindən hesablaşmamaq bu çox yanlış bir şeydir. Mənim az öncə qərarım yatır. İndiki halda bax biz 90-cı illərin Mirşahini, 2000-ci illərin əvvəlindəki Mirşahin Ağayevini çox gözəl tanıyırıq və 2023-cü ilin sonlarına yaxınlaşırıq və indi Mirşahinlə bağlı olan fikirləri və yanaşmalarda siz tənqidçi ruhdasınız və hər şeyə obyektiv yanaşırsınız və bilirsiniz. O zaman cəmiyyətin gözü tərəzidir desək, niyə o zaman cəmiyyət 2023-cü ildəki Mirşahini 2000-ci illərdəki, 90-cı illərdəki Mirşahin qədər sevə bilmir? Mən çox üzr istəyirəm bunu sizdən dediyim üçün, amma bu yaxınlarda... Buyurun. Cəmiyyət deyəndə siz nəyə nəzər tutursunuz? Məsəl üçün, giririk sosial şəbəkəyə. Ha, sosial şəbəkəyə. Əgər cəmiyyət olursa, həm də, amma jurnalistikada da var, bu tanıdığımız adamlar arasında da var. Bəli. Deməli, əvvəla cəmiyyət haqqında fərqli-fərqli düşüncələrə malik adamlarıq. Siz də məndə. Sizin sosial şəbəkələri cəmiyyət adlandırmağınızla mən razı olmaya bilərəm və deyiləm. Sosial şəbəkələr bir bazardır. Sosial şəbəkələr bir mənalı şəkildə yalnız sosial şəbəkələrdən ibarət deyil. Sosial şəbəkələrin tərkib hissəsi olaraq siz varsınız. Elə bizim bugünləri danışdığımız söhbət var. Realın efirində efirə gedilmiş məhsullar var. Ayrı-ayrı insanların özünü şəxsi mobil telefonuna çəkdiyi və yerləşdirdiyi həvəskar videolar var. Nə var? Bir dəqiqə. Sosial şəbəkələr bir mənalı şəkildə cəmiyyətin hansısa bir hissəsinin aynasıdır. Və sosial şəbəkələr yeri gəlmişkən mənim araşdırdığım və mübarizəmdə mənə stimul verə biləcək əsas bazadır. Mən sosial şəbəkələrlə işləyirəm. Mən sosial şəbəkələrdə hər gün varam, həm sosial şəbəkədə səhifəm var və yeri gəlmişkən, qoy bu kiçik bir çağırış olsun, bu yaxınlarda mənim özümün YouTube səhifəmdə canlı bağlantılarım da olacaq və Mirşahin özünün şəxsi kanalı da olacaq və mən sosial şəbəkələrə bu yolla da gələcəm. Çünki mənim indi olduğum böyük efir maşını sosial şəbəkələr adekvat deyil. Çünki mən daha böyük bir auditoriyamı təmsil edirəm. Misal üçün deyim, bizim bir günümüz 1 milyon 14 min tamaşaçı deməkdir. Bir günümüz və bu Azərbaycan kanalları arasında heç də ən yüksək göstərici deyil. Kanallar var ki, 2 milyon tamaşaçısı var bir gündə, kanallar var, 3 milyon tamaşaçısı var bir gündə Azərbaycanda. Sosial şəbəkələrdə insanların paylaşımları ay ərzində 100 min, 200 mini keçəndə az qala papaqlarını göyə atırlar. Biz 1 milyon 14 min yalnız noyabrın səhv edəmirəm sizə 19-u 18 adı günlərdən biridir. Tamaşaçı yığılmışıq. Sizin axı platformanız fərqlidir o mənada. Elə ona görə də icazə verin. Mən cəmiyyət deyəndə qarşımdakı hansısa yek nəsək, qısıq, 100 minləri yox, 1 milyon 14 minən az adamı nəzərə alıb. Və bu adamların mənə münasibətini mən bilirəm. Sosial şəbəkələrdə isə bunun sadəcə olaraq bir parçası var. O parçanın əksəriyyəti kompleksli insanlardan ibarətdir, zəif insanlardan ibarətdir, anonim insanlardan ibarətdir. Və anonim insanlar təhqir deyil. Sosial şəbəkələrin içərisində kompleksində uğurlar qazanmaq iddiası ilə ortalığa çıxmış, uğursuzluğa düçar olmuş və nəhayət balaca bir küncdə, balaca bir bucaqda özünü realizə etmiş insanlardır. Və bu adamların böyük mənada... Məsələn, Çingiz Abdullayevlə mübarizəsini mən başa düşə bilmirəm. Çox ağırlı yerə gəldik. Bilirəm, danışacaq. Mən buraya söhbət eləyəndə dedim ki, istənilən suala cavab verəcəm. İstənilən suala açıqam və mənim cavab verə bilmədiyim, vermək istəmədiyim heç bir sual yoxdur. Təşəkkür edirəm. Bu nə üçün belədir? Ona görə ki, mən içimdə özümü yaratmış adamam. Mənim məntiqim var və bu məntiqi mənə kimsə diktə eləməyib ki, belə danış. Bu mənim düşüncə tərzimdir və mən hətta Allah göstərməsin. Həbsxanaya nə baxsa düşəsi olsam belə, Əbülfəz Elçi bəy necə deyirdi, yadımıza salaq.
tankın qabağında? Yox, Əbülfəz Elçi bəy deyirdi ki, həbsxana da Azərbaycan həbsxanasıdır. Həbsxananın da içində olmaq Azərbaycan məhbusu üçün şərəf olmalıdır, qürur olmalıdır. Və həbsxananın içərisində olan insanların hamısına mən buradan sayğılarım var. Heç birini də aşağı yuxarı tutmuram. Hətta həmkarlarımızı belə. Mən həbsxanaya qədər bunları aparan yollarla mübarizə aparıram. Axı insan öz balasının yanında olmalıdır. Və mən hər gün öz övladlarımla görüşürəm. İnandırım sizi ki, elə həftə olmur ki, mən uşağının yanında ola bilməyən ataların həbsdə olduğu aqibəti düşünmüyüm. Təbii, empati qururuq hamı. Belə olmalıdır. Normal başqa cür ola bilməz. Qayıdıram qaldığımız yerə. Sosial şəbəkələrdə şəbəkələşmiş, mütəşəkkil qrup halına almış insanlar, böyük əksəriyyəti, sosial şəbəkələrdən yalnız nəyinsə qisasını almaq, nəyinsə acığını almaq üçün istifadə edirlər. Və onların oradakı fəaliyyəti əksər hallarda nə Azərbaycan dövlətinə fayda verir, nə bayaq sizin misal çəkdiyiniz cəmiyyətə fayda verir, nə də onların özünə fayda verir. Baxın, sosial şəbəkələrdə Amerika Birləşmiş Ştatları hansı işləri görür? Finlandiya Nokia telefonunu inkişaf elətdirməkdən ötürü hansı addımlar atmışdı? Facebook səhifəsində ən böyük rekorda insanlardan gələn təkliflərin hesabına çıxmışdı və bizim sosial şəbəkələrdə insanlar nəyi paylaşırlar? O ki qaldı kanallarla sosial şəbəkələr barədə aparılan bu müqayisəyə ona da cavabım var. Sadəcə olaraq fikrimi yekunlaşdırım bir şey dedim istəyirəm sizə ki, Sevinç xanım, mən sosial şəbəkələrin fəal istifadəçisiyəm və sosial şəbəkələrdə mənə yeri gələndə ünvanlanmış bəzi məsələlərə münasibət də bildirirəm, bəzi məsələlərin üstündən də keçirəm, amma sadəcə olaraq mən öz səviyyəmi bilirəm. Hansı səviyyədə ki cavab vermək olar, ora cavab verirəm. Plintusdan aşağı isə düşmək mənim səviyyəm deyil, buna görə də düşmürəm. Əla, amma bir başqa məqam var. Mən az öncə elə sualımın davamı olaraq Mabədə Uğurlu'nu soruşmaq istedim ki, bu yaxınlarda demək, bu bir şəbəkə yaxalandı və onların kimə qarşı sui-qəst təşkil etmələri ilə bağlı bir siyahı yayımlandı. Bu siyahıda sizin də adınız var idi, Misir Mərdanovun da adı var idi və sizin yəni, belə deyək, tam qəbul etmədiyin sosial şəbəkələrdəki müzakirələrdə mən o neqativliyi hiss etdim. Yəni, heç kəs, belə deyək, mənim gördüklərim arasında böyük əksəriyyət bu məsələyə üzülmədiyini, kədərlənmədiyini bildirdi ki, niyə Mirşahinin adı burada? Bu sizə heç nəsə dedi mi ümumiyyətlə ki, niyə belə olmalıdır axı? Sevinç xanım, siz dəqiqləşdirin ki, birinci növbədə niyə o şəbəkələrdəsiniz siz? Niyə sizin ətrafınızda Mirşahinin məhz təhlükəsizliyi ilə bağlı məsələlər həssaslıqla... Mənə oldu günah bəy? Yox, yox, icazə. Mən siz sual verirsiniz, mən də jurnalistlə, birinci işim jurnalistlə. Mən jurnalistlə ilə məşğulam. İndi bəzən mən sual verməliyəm də. Mən də siz soruşuram ki, siz niyə o şəbəkələrdəsiniz? Əksinə, məndən ötürü narahat olan insanlar çoxdur və bugün yeri gəlmişkən, ay 26-sı, səhv edəmirəm siz, ya bugün ya da sabah məhkəmənin davamı olmalıdır. Təxirə salınmışdı həmin məhkəmə və oxşar vəziyyət mən COVID-19-a yoluxanda da olmuşdu. Və siz necə gözləyirsiniz? Mən. Belə olmalıdır. Belə olmalıdır. Belə olmalıdır. Qoskoca Mirşahin. Bizim idolumuz olmuşsunuz. Jurnalistikaya gələndə Mirşahin bəy. Sevinç xanım, siz sual verirsiniz və mən sizə cahil cavab verirəm ki, mən bacım, yox, yox, verin, əlbəttə, mən bura gəlmişəm, suallara cavab verəcəm. Heç bir təkrar eləyirəm. Cavab verməyəcəyim, sual qalmayacaq. Yalnız vaxtımıza bir balaca çalışaq ki, qənaət eləyək ki, mən buradan sonra getməliyəm də bir səfərim var. Bir də izah eləyirəm. Mənim COVID-19 zamanı xəstələnməyim Azərbaycanda sosial şəbəkələrdə müəyyən bir qrup tərəfindən çox böyük şayanalıqla qarşılanmışdı. Biri yazırdı ki, COVID mən səninləyəm, biri yazırdı ki, COVID Mirşahin aparacaq, hələ bir şey danışırdı. Bilirsiniz, mən mübarizə apardığım düşərgədə dedim, axı, mən təcili yardım xalatı giymirəm. Təcili yardım xalatını insan ona görə giyinirsi, o yeri gələndə uniformada özünü qorumuş, mühafizə olunmuş hiss eləsin. Mən xalatsızamsa, onlar mənim üzərimə gələcəklər. Mən maska da taxmıram, mən buyam. Və bu adamlarla da mübarizə aparacağım. Həmişə mübarizə aparacağım. O ki, qaldı adamların qarşısında, onların canı salamat eləsin. Onların məni sevmək kimi bu borcu yoxdur. Mənim də onları sevmək və onlarla hesablaşmaq kimi bir mükəlləfiyyətim yoxdur. Mən o cəmiyyətin bir hissəsi ilə mübarizə aparıramsa və onların reaksiyasını siz necə gözləyirsiniz? Siz gəlmişsiniz həkimə. Həkim dişinizi yoxlayır. Sizin dişinizi iğnə vurmalıdır da bu. Keydici. Onun şəxsiyyəti məni maraqlandırmamalı deyəcəksiniz. Yox. Keydici vurmalıdır. Təşkil. Keydici niyə vurmalıdır? Keydici ona görə vurmalıdır ki, xəstə sənin əlbi tutmasın, müdafiə eləməsin özünü, təpi atmasın, vurub əlindən ki, əlindəki o diş alətlərini dağıtmasın. Haqlısınız. Axı mən bu adamları müalicə eləyirəm.
Və bunların elə yerlərini müalicə edirəm, elə yerlərin üzərində işləyirəm ki, onlar qışqıracaqlar da, bağıracaqlar da. Mən bilmirəm, mənim bir dostum var idi, Neftçilər xəstəxanasında işləyirdi. O danışırdı ki, siz yaşlıdır ki, Mirşah müəllim, görməmişsiniz dünyaya uşaq gətirən analar burada necə söyüşlər söyür. İndi bu adamlar belə söyürlər. İndi mən neyim onların hislərinə, duyğularına hakim ola bilmərəm axı. Bu adamlar qışqıracaqlar da, bağıracaqlar da. Burada mən egoistəm. Burada məhz mən egoistəm. Ay, indi bu saatımı parçalayacaqlar, qoyacaqlar. Mirşahın çıxış elədiyi mən egoistəm. Mən egoistəm, mən özünü sevirəm. Və mən özümü ona görə sevirəm ki, Çernişevski necə deyirdi? Özümü ona görə sevirəm ki, sən varsan. Mən özümü sizə görə sevirəm. Mən özümü ona görə sevirəm ki, sevincin deməli olduqlarını deyirəm. Rauf Arifoğlunun deməli olduqlarını deyirəm. Və buna görə üzərimə kimsə gəlirsə, Elçin Şıxlinskinin deməli olduqlarını deyirəm, Qulu Məhrəmlinin deməli olduqlarını deyirəm. Və əgər kimsə buna görə üzərimə gəlirsə və o adamlara cavab vermirlərsə və hesab edirlərsə ki, Mirşahin onların yerinə daha yaxşı cavab verəcək, bu da onların haqqıdır, onlara da uğurlar arzulayıram. Bəy, sizə niyə elə gəlir ki, biz onları yenə qayıdırıq eyni şey? Necə müəyyənləşdirirsiniz ki, bunu sevinç deməlidir, Elçin Şıxlinski, Qulu Məhərəmli deməlidir, amma demir. Sevinç Bəlkə hanım, deməli deyil ümumiyyətlə. Mən hesab edirəm deməlidir, bu mənim haqqımdır. Sizin çünkü... də haqqınız odur ki, mən dedim axı bayaq, sizin haqqınız odur ki, siz deməməlisiniz. Hörmət edirəm, buyurun, Allah sizin canınızı salamat eləsin, deməyin. Mən hesab edirəm ki, bunu mən deməliyim, onlar deməlidir. Onlar demirlərsə, mənim tapşırığımı yerinə getirib demirlər ki, ümumiyyətlə demirlər. Mən isə, özü ki, niyə Rauf mənlə neçə vaxt elə eyni barikadada mübarizə aparırıq? Söhbət burada misallardan gedir, istinadlardan gedir, mənim bacım. Söhbət ondan gedir ki, mən belə hesab edirəm. Mənə təqdim eləyəndə necə təqdim elədir? 1900 neçənci ildən müsahibə götürmək. Niyə? Axı mən dedim ki, mən birinci növbədə yolam, yol. Vahid, bitkin vaxtam. Mən axı Azərbaycanda bu sahədə fəaliyyət göstərən yeganə jurnalistəm ki, tarixin hər gününü bugünlə müqayisə eləmək imkanına malikəm. Bax, sizinlə danışıram mən, hə? Yeganə biraz daha böyük görünmədim. Axı, başqaları yoxdur ortada. Jurnalistlər də var axı. Var, amma hansı fəaliyyəti göstərirlər? Harada göstərirlər? Rafın adını çəkdim. Qalanlar hansı fəaliyyəti göstərir? Mənim kimi həftədə çıxıb reportaj eləyirmi? Müsahibələr götürürmü? Ən yeni tarixdə misallar gətirirmi? Paralel aparırmı? Mən bu mənada deyirəm ki, əlbəttə Azərbaycanda və jurnalistlər var. Hamısını Allah canı salamat eləsin. Söhbət ondan gedir ki, mən bu sahədə mübarizə aparan tək jurnalistəm. Və mənim öz həqiqətim var. Mən öz həqiqətimi heç kəslə bölüşdürmək istəmirəm. Əgər kimsə hesab edirsə ki, Mirşahin yalan deyir, yanlış deyir, onun haqqıdır. Haqqını tanıyıram. Mən isə hesab edirəm ki, mən haqlıyam. Və əgər kimsə mənim haqlı olduğumu qəbul eləyir, yenə də Allah onun canı salamat eləsin. Qəbul eləmir, yenə də onun uğurlar olsun. Mən belə hesab edirəm. Və Mirşahin olmaq, 60 yaşa gəlib çatmaq, həm də belə bəyanatlar vermək üçündür. Mənim yolum mənəm. Mən özüməm. Başa düşürsünüz, sizin qabağınızda Azərbaycan mediasının bir xəttinin yol başlanğıcı oturub. Hansını ki 1986-cı ildik məqaləsi çıxıb. 1989-cu il Azərbaycan qəzetində Qarabağ Xalq Yardımı Komitəsinin orqanı olan və ilk Azərbaycan qəzeti olan, Azadlıq qəzeti olan, Azad qəzeti olan bir orqan da çıxıb və bugünə qədər də mən sizin qarşınızdayam. Və heç vaxtda inanmadığımı deməmişəm. Bugün də inanmadığımı demirəm, sabah da inanmadığımı deməyəcəm. Bu mənim yolumdur, mənim xəttimdir. Və mənim bir sözü var idi bu. Yadımdan çıxdı, Frans Futbol qəzeti jurnalının bir deməli müəllifi var idi. O deyirdi ki, Messi dünya çempionatından artıqdır. Eqoizmdən, bəlkə də eqoizm kimi qəbul olunacaq, təvazökardan olsa deyim ki, bəzən elə bir an gəlir ki, insan məşğul olduğu fəaliyyət zonasından artıq olur. Mən demirəm bu saat oyam, amma ona doğru gedəcəm. Mən elə eləyəcəm ki, Azərbaycan mediasında insanlar bu medianın bizim beynimizə oturub, sovet dövrünə oturub, qərəzsiz olmalıdır, dəqiq olmalıdır, nə bilim, neytral olmalıdır, heç kəsə münasibət bildirməməlidir. Və çox təəssüf ki, bu lənətə gəlmiş tendensiyanın kökündə mən də durmuşam. Jurnalist adamdır, jurnalistin də mövqeyi olmalıdır, jurnalistin də prinsipləri olmalıdır, jurnalistin ötürü birinci söz azadlığı yox, onun ölkəsinin vətən azadlığı olmalıdır. Mənim mövqeyim belədir. Aydındır. Siz, mən xatırlayıram bir müsahibənizi 2016-dan sonra demişdiniz ki, baş verənlər göstərdi ki, heç kim tərəfsiz olmamalıdır. Və əslində o vaxta qədər bir fərqli Mirşahin var idi, 2016-dan sonra bir fərqli Mirşahin var. O baxımdan da həm sizin o 2016 ilə bağlı olan... 2016-cı ilə qədər ki, Mirşahini gəlin biraz xırdalayaq. Hansı fərqli Mirşahin var idi 2016-cı ildə və 2016-cı ildən sonra hansı Mirşahini siz gördünüz? Sizin mən sözünüzdən iqtibas gətirirəm. Yox, yox, biz deyirik. Sevinç Hanım, o kateqoriyalaşmanı etmişsiniz deyə mən soruşuram. Tamaşaçılara, dinləyicilərə məlumat veririk.
Tabii ki. Bizim 2016-cı ildəki Mirşahi ilə bağlı fərqlərimizi tutuşduraq. Mən 2003-cü ildə Bakıda ixtişaşlardan reportajlar hazırlamışam. Və Mirşahinin hesabat verilişi YouTube'da var. Əgər silməyibsə. Siz orada mənim aparıcı olduğum reportaja baxın. Buraxılışa baxın. Həm reportaj hazırlamışam, həm də buraxılışa hazırlamışam. Və 2003-cü il ixtişaşlar olmuşdu Bakıda. Prezident seçkiləri ilə əlaqələr idi və Azadlıq meydanında çox ciddi toquşmalar olmuşdu. Vandallar dediyiniz? Vandallar yox. Mən quduz kütlə demişdim. Quduz kütlə, üzr istəyirəm. Mən xahiş edirəm, ifadələrimi olduğu kimi deyim. Bugün də o fikir deyəm. Bugün, xeyr, o gün kütlə quduzlaşmışdı. Bütün kütlədən getmir söhbət. Söhbət quduz kütlədən gedir. Bilirsiniz, mən heç vaxt dediyim sözün arxasından qaçmıram. Mənim fərqim də budur. Qayıdıram qaldığımız yerə. Bax, o vaxt mən bir neçə material almışdım. Materialımdan biri İstagram-a açıq məktubu idi. Xırdalamayacağım. Yeni Müsavat TV-də, ümumiyyətlə Müsavat TV-də oturub İstagram haqqında danışmağı hesab eləmirəm düzgündür, ona görə də danışmayacağım. Daha bir reportajım var idi və buraxılışın sonunda belə bir cümləm var idi. Xatırladığım buydu. Mən bu hadisələrdə Azərbaycan polisinin və Azərbaycan polisinin yadımda dovat polisləri müşayiət edən itlər var idi. Səhv eləmirəm, onların adı boksyorlar da var idi içərisində. Boksyor itlər deyildilər onlar. Mən demişdim ki, Azərbaycan polisinin yanındayam, polislərin yanındakı boksyor itlərinin yanındayam və Azərbaycan polisi neynirsə bizim üçün eləyir və mən belə bir cümlədə demişdim ki, biz o vaxt Zoologiya üstündə oturmuşduq. Zoologiya üstünün həyətində polislər keşik çəkirdilər. Çünki strateji məntəqələrə hücum ehtimalı var idi. Və mən demişdim ki, biz bu günləri ona görə bir vaxtlar yaşamamışdıq ki, təzədən bu günləri yaşayaq. Mən bugün də o fikir deyəm. 2016-cı ilə qədər ki, Mirşahin bəyən bu Mirşahin deyildi. Nə vaxt başladı Mirşahinə hücumlar? 2003-də başladı, 2004-də başladı, 2005-də, 2006-da. Mirşahinin yolu, bayaq dediyim o yol, 2018-ci ildə də həmin yol idi. Sadəcə olaraq qaldığım yerdən davam elədim. Mən bütün reportajlarımı bir-bir çağırdıb göstərə bilərəm. Xainəsi qapatdılar bəy, elə o yola görə mi qapatdılar o zaman? Yox. Xainəsi konkret səhvə yola Xainəsi konkret səhvə görə qapıyıblar və o səhvə görə deməli, bizim ala biləcəyimiz cəzaların hamısını almışıq da bu məsələ qapanıb da. Sadəcə olaraq siz Mirşahinlə danışırsınız və mən də Mirşahinin yerinə cavab verirəm. Mən Xainəsin yerinə... Xainəsi demək Mirşahin demək idi, əslində onu demək da qəbul edək. Demək idi. İdi. Yani o dövrdə bəli, demək hı. idi. Şəklimi də qoymuşduz orada, o ANS-də baş direktor olduğum dövrdə idi. Yani. Amma bugünləri ANS-ə görə cavab vermək mənim işim deyil. Mən bütün fəaliyyətimlə bağlı dəvət olmuşamsa bura, Mirşahin kimi dəvət olmuşamsa bura, Mirşahinin yol verdiyi dırnaqarası qüsurlar, Mirşahinin nəzərə almadığı dırnaqarası reallıqlar barədə cavab verirəmsə, onda gəlin bu söhbəti elə o istiqamətdə aparaq. Mən qayıdıram qaldığımız yerə. 2003-də də, 2004-də də, 2005-ci ildə də. Bugünə qədər mən Azərbaycan dövlətinin, Azərbaycan cəmiyyətinin, məhz Azərbaycan dövlətinə olan sağlam münasibətlərinin tribunası olmuşam. Və bugün də o tribuna olmaqdan qürur duyuram. Hesab edirəm ki, Azərbaycanda az çox təcrübəyə, səriştəyə, biliyə, bacarığa malik olan, istənilən mənim yaşadığım həmkarım jurnalist məhz belə də davranmalıdır. Bu mənim mövqeyimdir. Çox maraqlı danışırsınız. Gerçəkdən mənim də bir çox suallarım cavablanır. Yeri gəlmişkən bizi 2000-ə yaxın insanımız izləyir. Mirşahin Azərbaycanın ən savadlı, ən güclü jurnalistidir deyə yazan Kambar Cəmbrayılov var. Bəziləri, tamaşaçılarımızın bəziləri deyir ki, demək, quduz kütlə deyilməliydim. Sevinç xam onu soruşun. Az öncə daha o bərədə biz sualımızı verdik dəyərli izləyicilər. Mən söz vermişdim ki, dəyərli izləyicilər, sizin suallarınıza da diqqət yetirəcəm. Çünki sizin sualınız da bizim üçün çox önəmlidir. Eyni zamanda və təbii ki, Ənəsin keçdiyi yolu yaddan çıxarmayın sualları verəndə deyə hətta mənə də qınıyırlar ki, onu unutmuram, yaddan çıxarmıram. Çünki biz o nəsillik ki, jurnalistikaya gələndə Mirşahin Ağayev, Rauf Arifoğlu bizim gəlin, üçün bütüydü və idolüydü. O cür, yəni o baxımdan Sevinç unutmuram, amma bir sualım. İcazə verin, buyurun, qısa danışacağım. Buyurun, bəy, buyurun. Ənəs böyük bir dövrdür. Ənəs Azərbaycanda informasiya, media mühitində çox böyük bir arealdır. Mirşahin onun içində bir hiss olub və ANS-də Mirşahin yalnız Mirşahinlə bağlı suallara cavab verə bilər. ANS-də Mirşahin neyibsə, yenə deyirəm, YouTube-da da var, internet televiziyalarda da var, axtarıb arxivlərdən də tapa bilərsiniz. Kifayət qədər mənim haqqımda, mənim elədiyim materiallar haqqında, millimetr haqqında, təmiz söhbət haqqında, yeni tarix haqqında. Mən sadəcə olaraq indi bu mövzuda danışmaq istəmirəm. Ona görə ki,
INS yoxdur, artıq real var. Və məndə artıq belə bir his var ki, INS-ə görə danışmalı olan adamlar danışmalıdır. Mən bu söhbətə girmirəm. Kimin ki INS-lə bağlı fikirləri var, Allah razı olsun INS şirkətindən, Allah razı olsun onun rəhbərliyindən, onların hamısı Azərbaycanın kifayət qədər ləyaqətli insanlarıdır. Müraciət eləsinlər onlara, onlarla dərdləşsinlər, onların çıxışlarının altında şərhlər yazsınlar. Mən Real Təhlil İnformasiya Mərkəzinin rəhbəriyəm və bugün burada Real Təhlil İnformasiya Mərkəzinin rəhbəri kimi iştirak edirəm. Mən razıyam bu məsələ ilə bağlı, amma INS də yəni INS dönəmini də xatırlatmaqdan keçmək olmaz. O baxımdan xatırlatdıq dəyərli izləyicilər, amma bəy də düz deyir ki, o ona görə INS-ə görə cavab verəcək şəxslər fərqli statusludur. Mən az öncə elə sizin müdaxilənizdən öncə deyirdim ki, Mirşayan Ağayev, Rauf Arifoğlu, digər başqa qələm sahibləri biz jurnalistikaya mən 99-da gələndə bizim idolumuz idiniz, bizim qəhrəmanımız idiniz. Biz sizə baxıb jurnalistikanı sevirdik. Bizim çoxumuz jurnalistikaya həm də sizə görə gəlmişik. Amma indi jurnalistik gələn şəxslər üçün, yeni nəsil üçün bizim sizinlə bağlı fikirlərimiz keçərlidir. Yəni onlar üçün siz idol deyilsinizsə, qəhrəman deyilsinizsə, mən onlar üçün idol deyiləm. Mən onlar üçün qəhrəman deyiləm. Siz bizim üçün jurnalistik anlatıcısınız. Axı bu idolu mən təyin eləmirəm. Əgər kimsə hesab eləmirsə ki, mən idolam, onun hüququdur. Mən axı təyinatla verə bilmərəm ki, bu günən etibarən filan kəs. İzah eləyirəm sizə. Niyə deyiləm? Niyə deyiləm? Mənim əzbacım, vaxt dəyişir. Zenon budizm fəlsəfəsinin belə bir ifadəsi var ki, bir çaya bir dəfə girmək olar. İkinci dəfə sən o çaya girə bilməzsən. Çünki o çay axıb gedib. Nə o çay o çaydır, nə də sən o sən. Vaxt keçir, zaman keçir. Mən 26-27 Siz dəyişdinizmi? Çayımı nə dəyişib, nə dəyişib? Axı, mən izah elədim sizə ki... 2003-dən bu yana eyni hakimiyyət dönəmi davam edir. Yəni, eyni Sevinç xanım, dəyişməklə bağlı bayaqları dediklərimi deyəsən... Yox, xatırladım onu. Mən bacım, axı, mən dəyişməmişəm. Bilirsiniz nə dəyişib? Müstəvilər dəyişib, daşıcılar dəyişib. Qurban sizə, mənim dəyişməyə nə vaxtım olub, nə macalım. Əvvəl sosial şəbəkələr yox idi, sosial şəbəkələr gəlib həyatımıza. Əvvəlki gənclər fərqli gənclər idi, kitab gəncləri idi, qəzet gəncləri idi. Ən azı onlar mətbəədən çıxan qəzeti iyindən, qoxusundan sevirdilər. İndi tamamilə fərqli bir cəmiyyət gəlib. Əvvəllər bizə hədiyə bağışlayanda ensiklopediyanı bağışlayırlar. Azərbaycan Sovet ensiklopediyasını. Yeri gəlmişkən mən onu böyük məmuriyyətlə oxuyurdum. Tarix şəxsiyyətlərimiz, riyaziyyatçılarımız, edebiyyatçılarımız, geoloqlarımız, aktyorlarımız, bizim keçmişimiz. Mən oradan öyrənirdim. İndi ensiklopediyanın yerinə Wikipediya gəlib. Wikipediyada insanlar, məsələn, Rəhim Qaziyevlər çıxır orta özlərinə yazırlar ki, Azərbaycan xalqının görkəmli övladları falan. Bu insanlarla mən necə mübarizə apara bilərəm və yaxud özümü necə təqdim edə bilərəm? Mən dəyişməmişəm. Dəyişən reallıqdır. Bir vaxtlar Azərbaycan 20% əski idi. Vətəndaşı da əski idi, torpağı da əski idi, təfəkkürümüz də əski idi. Amma indi Azərbaycanın üstünə 20% gəlib 100%. Reallıq dəyişir, insanlar dəyişir. Mən indi sizə necə deyim ki, bu saat mənim üzərimə gələn insanlar gigiyenik cəhətdən, ekoloji cəhətdən təmiz olmayan insanlar ola bilir əksəriyyəti. Mən o adamlara qara güruh deməyim, plebs deməyim, nə bilim, mən bunlara nə deyim bəs? Axı bu adamları mən görürəm. Mən də bilirsiniz, bu quraşdırılmış kin deyil. Önəmli olan insanın vicdanının təmizliyi deyil mi? Gigiyenik şəxslər... Gigiyenik vicdanını danışıram da mən. Gigiyena, belə deyək də, biraz nisbə anlayışdır. Evdə başa... su gəlməyə bilər, insan gigiyenik təmiz olmayıb. Amma özü vicdanı təmiz ola bilər, deyil mi? Ay mənim bacım, mən gigiyenik elə o mənada deyirəm də, ekoloji cəhətdən təmiz... Bəli, ekoloji cəhətdən, mənəvi cəhətdən gigiyenik, mənəvi cəhətdən təmiz. Başa düşürsünüz nədən gedir söhbət? Mən gözləyirdim açığı. 1993-cü ildə Kəlbəcərin işğal olunmasında iştirak eləmiş tuhaf vücudlar Əbdürəyim Bakıverdiyev sözlərində isə Kəlbəcər işğaldan azad olunandan sonra nəyin bahasını olursa olsun, nəyin bahasını olursa olsun mütləq şəkildə ora gedəcəklər. Ən azı Kəlbəcərin qarşısını diz çökəcəklər ki, bağışla bizi, biz səni təhvil vermişdik, çox sağ olsunlar siz bizə qaytaranlar. Axı burada o vertolyotlar ki var idi, biz indi o təzə dildə helikopter deyirik. O helikopterə qaçan insanlara mən görmüşəm. Yaşlı-yaşlı adamları, o qadın var əlində zəmbil qaçıra, bir kişi də dartıra paparaq. Canlı şahid olsun. Helikopterə minən uşaqların sevincini görmüşəm. Axı bu insanları mən gördüyüm halda bu adamları necə sakit danışa bilərəm? Danışa bilmirəm. Bak, danışıram sizi ilə. Məni əsəb götürür, bilirsiniz niyə? Mən onları fərdi, bioloji düşmənlərim kimi qəbul edirəm. Rəqib yox, məhz düşmən.
Axı mən bu adamamkən yeni tarixdə Əbülfəz Elçibəy, Azərbaycan Respublikasının prezidenti o verilişdə bütün kəlbəcərlərdən üzr istəyib. Axı mən bu adamların görmüşəm, bütün hərəkətlərini görmüşəm, fəaliyyətlərini görmüşəm və bu adamlarla danışanda ünsiyyətdə mən yalançı etiket nümayiş elətdirə bilmərəm, yalançı şləpa çıxardıb qabaqlarında belə reverans elə bilmərəm. Ama jurnalistik onu tələb eləyir axı, bəy, deyilmi? Tələb eləmir, mən dedim bayaqları, bu mənim tələb elədiyim jurnalistikadır. Bu Mirşahinin jurnalistikasıdır. Standartlar. Mənim jurnalistikamdır. Sizin... Pelə necə deyirdi? Bilməm. Bilmirsiniz. Pelə deyirdilər ki, siz niyə individual ustalığı üstün tutursunuz? Niyə kollektiv oyuna meyl eləmirsiniz? Dahiyanə cavabı var idi. Mən o cavabı çox sevirəm. Pelə deyirdi ki, individual ustalıqda top sənin ixtiyarındadır. Sən allada bilərsən, sən dribling eləyə bilərsən, sən topla nə istəyirsənsə eləyə bilərsən və o an topa görə məsuliyyət səndədir. Sən pas atırsansa, baxmayaraq ki, pasın da ustalarından biridir belə. Pas atırsansa, o top sənin ayağından gedəndə artıq məsuliyyət səndən gedir. O meydançanın hamar olmaması ucbatından, küləyin səmti ucbatından, qarşı tərəfin, partnerin topu səndən qəbul eləməyə hazır olub olmaması səbəbindən ünvana çatmaya bilər. Mən ona görə individualistəm ki, mən topa görə məsuliyyəti üzərimə götürürəm. Mən bu günləri Mirşahinin məşğul olduğu jurnalistikamı sırf Mirşahinin jurnalisti hesab edirəm. Bu mənim metodumdur, bu mənim texnologiyamdır. Əgər kimsə istəyirsə bu məktəbdə yetişəcək, istəyirsə Mirşahin olmaq. Kimsə istəmirsə, Allah onu da canı salamat eləsin, yetişməsin. Mən Mirşahinəm və Mirşahin olmağımla fəxr edirəm. Bəy, bir məqamı da soruşmaq istəyirəm. Hələ vaxtımız var o baxımdan. Mən bir şey soruşmaq istəyirəm. Tamaşaçılarımız da bəzən soruşur, zaman-zaman jurnalistika əvvəlki qədər kəsərli deyil, jurnalistika əvvəlki qədər dişli deyil. Zamanında bizim qarşımıza mətbuat konfranslarında çıxan nazirlər, komitə rəhbərləri, ayrı-ayrı rəsmilər indi bir demək olar ki, çıxmır, demək olar ki, o mətbuat konfransları keçirilmir. Zamanında mən xatırlayıram, sizin sual verdiniz mətbuat konfransları var idi, hətta sizə saqqız çiynəməklə bağlı belə iradlar səsləndirilir. İndi jurnalistikana əvvəlki qədər əhəmiyyət vermir, əvvəlki qədər o ifadəyə görə üzr istəyirəm, amma saymırlar əvvəlki. Və bunda yəni bu jurnalistikanın duayenləri dediyimiz, yəni zamanında idol saydığımız şəxslərin də rolu olmamış deyil deyə iddia var. Sizcə bunun səbəbi bizik, yoxsa biz nəticəyik? Mən Azərbaycanda hələlik mənə müsahibə verməkdən boyun qaçıran nazir görməmişəm. Bu saatda hansı nazirlə istəyirəm? Bilirlər ki, Mişayın ağayb onlara əvvəlki qədər sıxmayacaq. Siz mənə sual verirsiniz, mən cavab verirəm. Söhbət edirik. Mən biləm, mənim bacım, mənim əzizi, mənim evladım, mənim doğmam. Sevinçlə deyə bilərsiniz, necə istəyirsiniz? Mən sizinlə o qədər səmimi danışıram ki, hesab eləyin ki, o hissedirəm o səmimiyyəti. Mən tam səmimiyyətlə sizə deyirəm ki, Azərbaycanda nazirdir. Azərbaycan Respublikasının prezidenti faktiki olaraq artıq hər il bir neçə müsahibə verir. Mən bilən, Xarici İşlər Nazirliyi aynı 28 yoxsa 29-u geniş mətbuat konfransı keçirdəcək. Müsahibə də verirlər. Nazirlər sadəcə olaraq, yəqin əmin olmaq istəyirlər qarşılarındakının peşəkarlığını. Başa düşürsünüz, mən özümü bayaq növbəti dəfə Mirşahi Məktəbi deyib reklam elmi niyyətində deyiləm. Həsən Həsənov baş naziri idi. Və mən ona üzr istəyirəm, baş nazir deyil, yoxsa xarici işlər naziri idi. Mən ona yaşıl kitab nəzəriyyəsi bağlı sual verəndə Həsən Həsənov o suala cavab verdi. Yaşıl kitab nəzəriyyəsi iqtisadiyyatla bağlı bir məsələ idi falan. Mən sual verəndə danışıram 91-92-ci ilində, xatırlamıram nə vaxt idi. Məncə 92-ci il idi. Hələ Mütəllibov hakimiyyəti idi, o da baş nazir. Dəqiq 92-ci il idi. Yaşıl kitab nəzəriyyəsini mən sual verirdim ona. Azərbaycan jurnalistini o vaxt, nəzər alsaq ki, mənim 29 yaşım var idi və Azərbaycan mediasında, Azərbaycan jurnalistikasında da popülyar kitablar çox az idi. Mən o müsahibəyə, o suala bir neçə gün hazırlanmışdım və o sualı mənimlə bərabər Vahid də, Seyfullah da üçümüz bir yerdə müzakirə eləmişdik və mən sual vermişdim orada. İndi mən sizdən soruşuram, səndən soruşuram qızım. Azərbaycan jurnalistikasında bugün nə qədər jurnalist tanıyırsan ki, tanıyırsınız ki, müsahibəyə hazırlaşıb gedir. Bax, səmimi danışırıq. Məncə heç kəs hazırlıqsız müsahibəyə qədə bilər. Baxın, bax, bu bizim müsahibəyə hazırlaşmağımdır. Hələlik bunu hiç çatmamışıq da. Bura baxın. Bax, bir, şərəf iki, duydum. Üç. Baxın, bura baxın, baxın. Baxıram. Baxın, qızım, baxın, mən bunu verə bilərəm sizə. Bak, 27 sual qoymuşam konspekt ki, mümkün suallar və mümkün cavablar. Şərəf duydum. Yalnız birinə cavab tapmışam burada, gigiyenik məsələ ilə bağlı. Və burada qalanların hamısı bax yazılıb.
İstənilən sualımızın burada oxşarı var. Yəni günah deyirsiniz jurnalistlərin qeyri-peşəkarlığında, hazırlıqsızlığında, hazırlıqsızlığında adam peşəkar ola bilər amma hazırlaşmaya bilər. O qədər mən peşəkar idmançıları tanıyıram. Bir çempionat udublar, ikinci hazırlaşmadıqlarına görə uduzublar. Peşəkarlıq ayrı şeydir, hazırlaşmaq ayrı şeydir. Peşəkarlar hazırlaşmır bəla burasındadır. Bəli, özlərindən arxayın olurlar, əmin olurlar. Özlərindən arxayın olurlar. Bax, ən böyük problem də budur. Mən əminəm ki Azərbaycanda, yadımdadır da, ayda bir dəfə mətbuat konferansı keçirdi. Yeni Azərbaycan Partiyası 5-ci gün. Mən qərargahlarında olurdu, bəli. Nazirlər gəlirdi və biz gəlirdi. Ən sərt sualları o zaman verirdik. Yoxdur indi o konferanslar məsəl üçün. O konferanslar yoxdur. Deyirlər, ehtiyac yoxdur. Cavabını özümüzdür. Müqavilə imzalayırıq BC-lə və məsəl üçün, hansısa qurumlar əvvəl müsahibə verənlər, əvvəl indi müqavilə imzalayırlar. Mən bir şey deyim sizə ki, müqavilə imzaladıqları da var. Mən də narazıyam bəzən. Mən də narazıyam, açıq deyirəm, onların üzünə deyirəm. Ki öz mətbuat xidmətləri var, özlərinin studiyaları var, özlərinin çəkilişləri var. Amma biz iş elə qurmuşuq ki, onlar bizə lazım olan materialları, məsələ bizim suallarımızı verib bu məlumatları alırlar. Deməli iş ona gətirib çatırıb ki, biz istənilən sualı artıq həm özünə verə bilirik, həm də ki görəndə ki almır da bu. Bizim işimiz xəbər vermək deyil. Həmin o işin təşkili ilə məşğul olan mətbuat xidmətlərinə veririk biz hansı sual maraqlandırır. Biz bir şey yadımıza salaq. 92-ci ilin axırında, 93-cü ilin əvvəlində Əbülfəz Elçi bəy prezident idi. Bəli. Mənim ona suallarım var idi. Niyazi İbrahimli, eynəkli bir dənə oğlan var idi. 93-cü ildə hətta Rusiyanın ORT kanalına müsahibəni tərcümə edən adamlardan biri idi. Mən o vaxt ona yaxınlaşdım ki, Əbülfəz Elçi bəyin yanında idi onda. Dedim ki, heç olmasa bizə müsahibə versin və o getdi gəldi mənim yanıma. Onun birbaşa işi deyildi. Çünki ona qədər Arif Əliyevlə bir neçə də danışmışdım. Əbülfəz Elçi bəy mənə müsahibə verməkdən boyun qaçırmışdı. Axırda birisiz gəldi mənə dedi. Bilmirəm indi hardadır, nə ilə məşğuldur falan. Dedi ki, bəy, Əbülfəz bəy belə təklif elədi ki, siz suallarınızı yazın, çəkin, verin bizə. Biz o sualları aparaq göstərək, onun cavablarını versin, sonra montaj edərsiniz. Demokrat idi Əbülfəz Elçi bəy. Və 1993-cü il mart ayının 29-unda biz Əbülfəz Elçi bəydə müsahibə aldıq. O formada mı? Yox. Yoxsa rahat demək ki, demokratik. O başqa bir istoriya, başqa bir əhvalat idi. 1993-cü ildə mart ayının ya 29-u ya 30-u idi. Kəlbəcər hələ bizdə idi. Amma artıq Kəlbəcərin çıxması söhbəti gündəlikdə idi. Biz o vaxt getdik Əbülfəz Elçi bəydə müsahibə almağa. Və müsahibəni aldıq. O məşhur 6 dəqiqəlik müsahibə səhv edirəmsə götürdə olmalıdır. Müsahibə bitdi. İndiki kimi yadımdadır. Necə hazırlaşırdı o müsahibədə. Xalcalı hadisəsi yaşanmaması üçün biz ora bunu elədik, onu elədik, belə falan beş mekan. Çıxanda dedi ki, bəy bu müsahibə nə vaxt gedəcək efirə? Siz ki, mənim cavabım olduğunu. Dedim ki, heç vaxt. Əbülfəz Elçi bəy dedi, niyə bəy? Dedim, ona görə ki, siz bizim kanalımıza artıq bir aydan çoxdur bağlamışsınız. Bir ay yaxındır bağlamışsınız. Və biz bunu hara verək? İndiki kimi adımda biz ona dedik ki, Əbülfəz bəy, biz bu müsahibəni tarix üçün götürürük. Bu müsahibəni mən efirə verdim əlbəttə. Amma 1993-cü il ya avqust ya sentyabr aylarında artıq hər şey bitəndən sonra Heydər Əliyev rəhmətlik hakimiyyətə gələndən sonra bizim efirimizə buraxılışı bərpa eləyəndən sonra mən demokratiyada da danışa bilərəm, özünü demokrat kimi təqdim edən insanlardan da danışa bilərəm. Amma Əbülfəz Elçi bəy demokrat deyil deyirsiniz. Demokrat olmayıb, üzr istəyirəm, Allah rəhmət eləsin, demokrat olmayıb deyirsiniz. Sevinç xanım, az öncə dediyiniz demokrat, fragment kifayət edir. Demokrat olmayıb, yox. Bilirsiniz, mən dəqiq bilirəm ki, demokrat olmayıb. Dəqiq bilirəm ki, demokrat olmayıb. Əbülfəz Elçi bəy bizim kanalımızı ən uzun müddətə bağlayan birinci adam olur. Hansı demokratiyadan söhbət gedir? Sualın cavabı budur. O zaman qanun və yəni heç bir belə deyək də qanunun əsası yox idi mı? Bazı bilməyənlər üçün çatdıraq ki. Heç bir qanun. Mən ona görə deyirəm ki, bizim işimiz cəmiyyətə tarixi düzgün çatdırmaqdır. Hansı qanun? Nə qanun? Sadəcə olaraq bağladılar, efirə buraxmadılar. Efirə buraxmadılar. Siz bilirsiniz ki, mən 93-cü ilin hadisələrini çəkməyə gedərkən aclıq elan eləmişdim ümumiyyətlə. Eşitmişəm. 93-cü ilin iyun hadisələrini çəkməyə gedərkən mən aclıq elan eləmişdim. Aclıq elan eləməyin barədə mətbuat konfransını da apararkən AFAQ jurnalist. AFAQ familiya soyadı yadımdan çıxdı. Məşhur jurnalist idi. Interpolisin AFAQını deyirsiniz siz? Yox, AFAQ Akkordda da işlədi sonra. Hətta AFAQ Interpolisin jurnalisti. AFAQ yerindən durdu, gəldi oturdu. Yerindən durdu, gəldi oturdu mənim yanımda və o da aclığıma qoşuldu.
Və mən aclığı bilirsiniz, harada dayandırdım. Gəncədə Elmira Əmrah qızının təkidli xahişindən sonra. Niyə aclıq elanləmişdim? Çünki efirimiz yox idi bizim. Biz efirə çıxmaq üçün getməmişdik. Biz tarixi çəkmək üçün getmişdik. Biz bütün bunları çəkirdik, amma efirə vermək imkanımız yox idi. Və mən bütün bunları niyə danışıram? Mətbuatla iş, dövlət məmurları mətbuatla işi həmişə problemli olub. İskəndər Həmidovun o maşının bagajına basıb adamlar apardığı dövrdə də, studiyanın içərisinə soxulduğu dövrdə də. Hücum elədiyi xatırlayıram. Bəli, mənim yadımdadır bunların hamısı. O vaxt fərqli idi, bu dəfə fərqlidir. İndi bir şey dediyim sizə, bu məsələnin bu tərəfini yekunlaşdıraq. Mənə bəzən deyirlər ki, Qarabağ müharibəsini çəkmədik, real döyüş kadrları yoxdur, biz o vaxt gərək gedəydik, mən içimdə bir jurnalist olaraq inciyirəm, doğrudan da gərək biz çəkəydik filan. Amma yadıma 92-ci ilini salıram. 92. İkinci Qarabağ savaşında. Bəli, ikinci Qarabağ savaşında gerek çekeydik, döyüşler, niye orada 44 günü çekmedik falan. Ben de inciyirdim içimde, narahat olurdum ki doğrudan iyi. Axı biz çekmedik. Ama her bir hedef özün növbəki səbəbləri bəraət kazandırır. Bizim birinci Qarabağ müharibəsində çoxlu döyüş kadrlarımız var idi. Amma əvəzində Qarabağımız yox idi. İkinci Qarabağ müharibəsində döyüş kadrlarımız yox idi. Əvəzində Qarabağımız var idi. Deməli, informasiya, ideoloji siyaset düzgün qurulmuşdu. Bəlkə bizim orada olmamağımız elə Qarabağın alınmasına kömək elədi. Yəni siz deyə düşünənlərdənsiniz ki, 44 günlük savaş dövründə internetlərin belə deyək çox çatımlı olmaması, sosial şəbəkələrin çatımlı olmaması işin xeyrinə oldu. Nəticəsi göz qabağındadır. Olsaydı fərqli nəticələr olardı. Hamı TikTokdan çəkərdi, yayardı, elə düşünürsünüz. Dünyanın ikinci ən böyük dövlətin apardığı müharibəyə baxın. Rusiya-Ukrayna nəzərdə tutulur. Təbii. Sovet İttifaqı Almanya üzərində 4 ilə qələbə qazanmışdı. İndi fevralda 2 il olacaq. Bəli. Harda idi 43-cü ildə Sovet qoşunları? Gələn yadımıza sala. Təbii. Amma indi hardadır? Bir dənə kəndi götürüb Putin propagandası ilə bütün bayram içindədir. Hər gün reportajlar gedir. Rusiya kanallarında, nə bilim, döyüşçüləri, dünənəri Troşin idi deyəsən, yoxsa Troşov idi. Deməli, ona Putin mayor verdi birdən-birə. Starşı leytenantdan mayor verdi. Və hamı da bundan belə bəhs edir. Mən ümumiyyətlə belə məsələlərdə qadağaların tərəfdarıyam. Covid-19 vaxtı biz əgər o qadağalara getməsəydik, nəticə necə olacaqdı? Mən ümumiyyətlə dövlətin... Nə oldu ki, nəticə? Bax, o məsələdə mən sizlə bir vətəndaş olaraq razı edirəm. Yəni, o qadağaların faydasını nədə gördük ki biz? O qadağaların faydasını nədə gördük? Zatən yenə sərhədlərimiz bağlıdır və COVID yoxdur, amma yenə sərhəd bağlıdır ki, bu bizim ağlı bəlalar... İndi icazə verin, mən sizə kontur tezisinə müraciət edin. Buyurun. İndi təsəvvürümüzə gətirək ki, sərhədlərimiz açıqdır. Mən onu təsəvvür belə eləmək istəmirəm. Nişan bəy, dünya durduqca bizim qonşularımız təhlükə olacaq. O zaman dünya durduqca sərhədlərimiz bağlı mı olsun? Sevinç xanım, əgər lazım gələcəksə, dünya durduqca deməli sərhədlərimiz bağlı qalacaq. Bilir, elə deyil, elə deyil, elə deyil. Və siz də çox gözəl bilirsiniz, elə deyil. Yox, bilmədim, bu soruşuram, qeyrisəmini başa düşdüm də, başa düşdüm. Dünya durduqca sərhədlərimizin bağlı olacağı barədə bəyanatı heç kəs verə bilməz. Çünki dünyanın durduğu müddətdə biz burada olmayacağıq. Bizim de ömrümüzün bir hissəsi var. Yani söz oynamıram, sadəcə olaraq izah edirəm. Dünya durduqca bu deyil. Sadəcə olaraq elə proseslər var ki, biz məhz o proseslərin, hadisələrin gedişində nə qədər düzgün cərəyan elədiyinin şahidi oluruq. 3 il bundan qabağı yadımıza salaq. Mən fakt jurnalistikasının tərəfdarıyam. Dağıstan sərhədində Azərbaycanlılar yığılmışdılar, düzdürmü? Xatırlayıram. Döyürdülər onlar, düzdürmü? Bəli, bəli, xatırlayıram. Nə oldu onlar? Onlar niyə gəlirdilər bura? Xüsusi xidmət orqanlarının sonraki məlumatları nədən xəbər verdi? Niyə gəlirlər bula? Niyə Azərbaycana gəlmək istəyirlər bu qüvvələr və siz Azərbaycana gələn qüvvələri sadədir, səmin bir Azərbaycan jurnalist, Azərbaycan xanımı olaraq ürəkdən arzulursunuz, mən bunu bilirəm. Elə bilin ki, siz mənim bacım kimi bunları istəyirsiniz. Amma indi gəlin bir balaca məsənat qatına girək. İzləyirsiniz internet televiziyalardakı çağırışları? Mən izləyirəm. Qənimətin çağırışlarını, Qurban Məmmədovun çağırışlarını, başqalarının çağırışlarını izləyirsiniz. Onlar Azərbaycanda hansı prosesləri hazırlayırlar? Onlar o gücdədirlərmi bəy? Sevinç xanım, yarım saat bundan qabaq siz cəmiyyətdən danışanda sosial şəbəkələri cəmiyyətin aynası olaraq mənə təqdim elədiniz. Amma onlar o gücdədirlər, hərəkətə keçirsinlər, gəlsinlər filan. Mən sizin çox-çox üzüldü bir şeyə keçmək istəyirəm. Buyurun, buyurun. INS bağlanına çox gözəl tarixi bir cümlə demişdiniz. Mən onu qeyd etmişdim, unuttum söyləməyi ki. Yəni, mən INS-in həyətində o insanları görmədim. Səhv etmirəmsə sizin cümləniz. Bəli, bəli, bəli. Bax, bu
çox şey deyir əslində ki, güc var yoxsa yox. Yəni o zaman ANS bağlananda sizi sevənlər dediyiniz kimi, indi də deyirsiniz axı realı izləyən gün ərzində 1 milyon nə qədər dediniz? Ən az olanda 1 milyon 14 min. 1 milyon 14 min. Yəni bu göstərici, bu rəqəm hər şey deyil anlamına gəlmirmi sizcə? Başa düşdüm Sevinç xanım. Deməli məsələ burasındadır ki, biz bəzən mən çalışım çox korrekt ifadələrlə keçinim. Biz bəzən bir cümləni deyirik, 5 dəqiqə sonra cümləni təkzib edirik. Bax elə də siz də onu elədiniz. Biz bir yandan deyirik sosial şəbəkələr, cəmiyyət, sosial şəbəkələr, cəmiyyət, sosial şəbəkələr, cəmiyyət. Və eyni zamanda sosial şəbəkələr və cəmiyyətin aktuallaşdırdığı mövzulardan qaçırıq, bəzən nə bilim falan söhbətdən danışırlar, qoymuruq. Bəzən hətta hadisələrin içərisində müsbət bir söhbət, bir prosesi belə təqdim eləməkdən çəkinirik ki, sosial şəbəkələr buna adekvat qarşılamayacaqlar. Sosial şəbəkələr Azərbaycanda çox təəssüf ki, rupor olaraq daha çox dağıdıcı qüvvələrin əlindədirlər. Yəni, heç də hamı Musava TV kimi fəaliyyətlə məşğul deyil. Abzası var, başqası var, filanı var, filanı var, filanı var. Və proseslərin gedişi göstərir ki, ölkəmizdə kifayət qədər ciddi şəbəkələşmiş qurumlar var ki, onlar məqam gözləyirlər. Macal gözləyirlər. Mən bütün bunları deməklə heç də onu izah eləmirəm ki, sərhədlər buna görə bağlanıb. Xeyr, sərhədlərin bağlanmasının təsadüfən başqa xarici ölkələrin Azərbaycanda maraqlarının icra edilməməsinə kömək elədiyindən danışıram. Baxın, Fransa xüsusi xidmət orqanlarının şəbəkəsi aşkar olundu. İran xüsusi xidmət orqanlarının Azərbaycanda gördüyü işlərdən danışdıq. Rusiyanın danışdıq. Bugün Serbiya prosesləri gedir. Serbiyada neçə gündür faktiki olaraq inqilabi həyəcan yaşanır. Şəhər dövlət qüdrətli, güclüdür və güclü olmaq zorundadır ki, yəni hər xanım, təhlükəyə görə sərhəd bağlanacaq. Axı, bu Ermənistan təhlükə yoxdur mu? Gürcüstan təhlükə yoxdur mu? Digər başqa ki, o məntiqi zaman-zaman sorğuluyurlar. Əvvəla izah edirəm. Sərhədlərin bağlanması dövlətin gücüdürsə və yaxud dövlətin gücünün tərsidirsə, deməli bunlar bir-birinə bağlıdır. Bax sizin mənə dediyiniz cümləni mən qaytarıram geri. Sərhədlərin bağlı saxlanması Azərbaycan dövlətinin gücüdür. Məsələn, siz mənə deyirsiniz ki, Azərbaycan yəni, dövləti... Gəlin belə danışaq. Sərhədlərin bağlanması... Quru sərhədlərin... Amma o biri sərhədlər açıqdır, oradan təhlükə gələ bilməz. Təyyarə ilə terrorist gələ bilməzmi? Axı, quru sərhədlərlə də gələ bilər terrorist. Tamam o zaman. Təyyarə ilə də gələ bilər terrorist. Üz-özə də gələ bilər. İndi Azərbaycan dövləti hesab edir ki, quru sərhədlərin bağlanması Azərbaycana daxil olan terrorçuların gəlişi üçün daha münbit şərait yaradır. Bu Azərbaycan dövlətinin qərarıdır və mən bu qərarı başa düşürəm. Hamı kimi mən də quru sərhədlərdən istifadə eləmirəm. Mən də hava sərhədlərindən istifadə edirəm və mənim qohum-əqrabalarım da eləcə. Yəni mən burada dövlətin gücü barədə sizin dediklərinizi apellyasiya eləmirəm. Dövlət güclüdür. Yox, yaranan fikri söyləyirəm ki, o zaman, yəni o zaman bu adekvat fikirdir. Mənim fikrim deyil. Sadəcə olaraq variantlardan biri. Quru sərhədlərinin bağlanması, ümumiyyətlə və yaxud bağlamaması bizim əlimizdə olan və yaxud əlimizdə olmayan informasiyaların məcmuyunun nəticəsidir. Biz hər şeyi bilmirik və bizim hər şeyi bilməməyimizə görə biz dövləti mühakimə edə bilmərik. Mənim düşüncəm belədir. Mişan bəy, siz fərqindəsiniz. Heç bir rəsmi, heç bir deputat, yapıcı, millət vəkili belə sizin qədər belə gözəl izahat ona görə bilmir. Yəni mən o mənada Sevinç xanım, mənim əziz bacım. Onların heç bir... Bacı deməyin, Sevinç desəz kimi ayda edin. Çünkü deyirlər ki, jurnalistlər bir-birinə o cür müraciət eləyir. Axı, mənim prinsiplərim belə deyir. Siz deməyin, siz mənə Mirşahi müəllim deyir. Tamam. Axı, dedim bayaq, mən burada Mirşahi məktəbinin timsalıyam. Cavabım da elə bundan irəli gələcək. O adamlar bunu deməyə bilər. Onlar Mirşahin deyil. Mən Mirşahinəm və Mirşahinəm da artıqam. O zaman tamaşaçılarımız soruşur. Lazımı, diqqəti, qayğını və belə deyək də görə bilmisizmi hökumətdən? İstədiyiniz, 60 yaşınızı keçmisiniz artıq və bu dönəmə qədər, yəni dövlətə verdiyiniz xidmətlər var, adınız var artıq, yəni TV, yəni dövlət tərəfindən də müsbət münasibətiniz, çox gözəl münasibətiniz var. Prezident hətta jurnalistlərin yanından keçəndə öncə sizə salam verib sizin əhvalınızı soruşur. Bu da bir göstəricidir əslində. Siz bu sual cavab verdiniz də. O suala cavab verdiniz. Sevinç xanım, o suala cavab verdiniz. Rəhmətli Şir Məhəmməd müəllimi siz də tanıyırdınız. Təbii, Allah rəhmət eləsin. O mənim müəllimim olub. Və yeri gəlmişkən, o mənə deyirdi ki, ölənə qədər müsahibəni ancaq mənə verəcək. Və doğrudan da vəfat eləyənə qədər müsahibələrini bəlkə başqa kanallara da verib bilmirəm. Amma sistemli şəkildə mənə verib. Həm ANS-də işləyəndə İstiqlal Şir Məhəmməd Hüseynovun verilişi olub məndə, həm də Şir Məhəmməd Hüseynovun Cümhuriyyəti verilişi olub məndə realda. Şir Məhəmməd Hüseynov Üzeyir Hacıbəylidən bir misal çəkərdi. Üzeyir Hacıbəyə sual vermişdilər ki,
mükafatınız, gördüğünüz işin nəticəsi, xidmətinizə verilən dəyər. Birisi ne cevap vermişdi? Görürsünüz, mənim hazırladığım suallardan birinci cevabıdır. O demişdi ki, jurnalist mükafatı vicdanından alır. Bu, Üzeyir'in cevabıydı. Mən isə sizə deyirəm və sizin vasitənizlə bütün əmkarlarıma deyirəm. Hörmətli Sevinç xanım, siz belə istəyirsiniz. Mən xidmətimdən böyük mükafat tanımıram. Mənim xidməti mənim mükafatımdır. Mən prosesin özündən mükafatlanıram. Bu mənim özümün xoşuma gəlir. Mən buna ləzzət alıram. Bilirsiniz, sevginin özünü sevmək lazımdır. Ama maddi durumunuz, hayat şartlarınız, durumum, yani narazı, yani bu gördüğünüz, keçdiyiniz yolla adekvat sayılma. Mən layık olduğum tərzdə, layık olduğum səviyyədə yaşayıram, borc almıram və borc vermək imkanım var. Jurnalistler binasından eviniz yoxdur ama. Yoxdur, yox. İstəməmsiz mi, yoxsa adınız mı? Ümumiyyətlə, jurnalistler binasıyla bağlı dövlət başçısına müraciət yazan adamların başında getmişim imzamla. Bu sonuncuda ki, yəni verilməsin, qazilərə verilsin, sonuncu müraciətdə. Bəli. Və çoxlu sayda da həmkar yəqin ki, qınağı və ilə üzə qalmışsınız. Mənə maraqlı deyil. Olmamalıdır mı jurnalistlər o binadan ev alın? Ümumiyyətlə, jurnalistlərə ev verilməməlidir mi? Sevinç Hanım, jurnalistlərə evi verməlidir müsavatın rəhbərliyi. Yeni müsavatın rəhbəri. Rəhbəriyə müraciət edirik. Jurnalistlərə evi verməlidir Real Təhlil İnformasiya Mərkəzinin rəhbərliyi. Jurnalistlərə evi verməlidir onun çalışdığı qurumun rəhbərliyi. Elə çalışmalıdır ki, o jurnalistləri evlə təmir eləməyi bacarsın. Bacarmırsa. O ayrı başqa söhbətə mövzudur. Nə fəsadı yarana bilər ki, və yaxud da yaranıb ki... Axı, niyə yaram... Yox, hökumət jurnalistlərə ev verirsə... Məsəl üçün, redaksiyalar deyir, mənim imkanım yoxdur. Sizin de yoxdur axı imkanınız. Bu faktdır ki, yəni siz jurnalistlərinizə... Amma jurnalistlər də ev almaq istəyirlər və ömürlərinin əhəmiyyətli hissəsini kirayədə keçirmək istəmirlər. Dəyərli izləyici, yanlış anlaşılmasın, ev yoxdur, evim yoxdur, jurnalistlər binasına müraciət etməmişəm və imtina etmişəm, o başqa. Yəni o halda nə fəsadı çıxa bilər, Mişayın bəy? Ki çıxıb bəlkə belə düşünürsünüz. Mən icazə verim, alternativ sual verim. Buyurun. Metropolitendə neçə fəhlə var? Bilmirəm. Mən o axırıncı məlumatım buydu, metropolitendə 114 yoxsa 113 fəhlə var idi. İndi xatırlamıram, yəqin çoxalıb. Say bilərsiniz, tax bilərsiniz oradan. Niyə onlara ev verilməməlidir? Mən sual verirəm sizə indi. Niyə jurnalistlər üçün tikilmiş binada onlara ev verilməməlidir? Niyə COVID-19'da vəfat eləmiş həkimlərin ailəsinə ev verilməməlidir? Bu nə sovet təfəkkürüdür? Bu nə sovet uqlaçılığıdır belə? Bir yandan biz mübarizə aparırıq, Sovet İttifaqı, Sovet təfəkkürü. Bu tərəfdən də ev növbəsində durmaq, mənə ev versinlər, mənə bunu eləsinlər, onu eləsinlər, pensiya yaşını azalsınlar, pensiya müddətini çoxalsınlar. Bu nə sovetizmdir belə? Mən bunu başa düşə bilmirəm. Biz ya Sovet dövlətiyik, amma biz Sovet dövləti deyilik, biz sosial dövlətiyik, müstəqil Azərbaycan sosial dövlətdir və Azərbaycan prezidentinin də sosial siyasətinin təbliğində müsavat daxil olmaqla, real daxil olmaqla hamımız iştirak edirik. Dövlət baba da axı, deyirlər axı dövlət başa baba düşdü. İsə biz də çocuqsa bizim qayğılarımızı həll etmək müəyyən mənada həm də, yəni mən o argumentləri səsləndirəm. Sevinç xanım, mən də sizə izah edirəm. Buyurun. Ümumiyyətlə, Sovet təfəkküründən qutarmaq lazımdır. Jurnalistlərə ev, yazıçılara ev, jurnalistlərə poliklinika. Yazıçılara poliklinika, dəmir yolçulara klinika. Bu nə yanaşmadı axı? Real TV-nin jurnalistləri də alıblar o binadan evlər. Real TV-nin almayıb, ANS-in jurnalistləri alıblar. Sevinç xanım, ANS-in jurnalistləri alıblar. ANS-in jurnalistləri ayrı kateqoriya. Yəni sizin zamanınızda olub axı. Ay Sevinç xanım, mən sizə deyirəm, siz nə bilirsiniz ki, o vaxt mənim mövqeyim necə olub? Bilmək istəyərəm. Elə indi fürsət düşür. Adını çəkməyəcəyim bir məmurla xahiş eləmişdim ki, jurnalistlərə mənzil verirsinizsə, heç olmazsa bunu mükafat kimi verin. Bir binadan hamıya başdan tutma, ucdan tutma mənzil verməyin. Hansısa bir ekskluzivə görə, hansısa bir filmə görə qoy əlbizin altında qalsın bu, fond olaraq qalsın bu. Bu iki nəfərə, o birisi iki nəfərə mükafat kimi verən insanları stimullaşdırın. Bu insanlara humanitar yardım aksiyasına çevrilməməlidir. Bu insanların sadəcə olaraq həyatını yaxşılaşdırmaq üçün olmamalıdır. Niyə onda tutaq ki, Ucqar Dağ rayonunda jurnalist yenə məşğul olan bir adamın evi olmasın? Düzgün yanaşma deyil. Mən bu mövzudan çəkinmirəm adətən. Və əslində, ələ baxımlı edirmir, yəni onun soruşunu. Ələ baxımlıdan getmir söhbət, ümumiyyətlə yəni, insanın içində bir senzura olur ki, mən jurnalistlər binasında yaşayıram, təhlil yaza bilmərəm. Xeyr, elə fikirləşim. Ümumiyyətlə kökündən yanlışdır. Jurnalistlərə mənzil verilməsi məsələsinə bugünləri mən belə yanaşıram. Bəli, ola bilər ki, stimul üçün nələrsə fikirləşilmişdi, ola bilər ki, jurnalistikamızın inkişafında bu bir hansı addım idisə, bilmirəm. Ola bilər ki, daha nələrsə gözlənilirdi, bunlar baş vermədikcə müəyyən adımlar geri atılmır.
Gəlin, mən başqa şey deyim sizə. Bunu deyirsəm, jurnalistlərə medal da verilməsin, orden də verilməsin, hayıf, ha orden fərq edərmi? Yəni, bu formada həmin məntiqdir, deyilmi? Yox, həmin məntiq deyil. Yəni, birinin dəyəri daha, belə deyək, pulla, pul vahidindən ölçülür deyəmi, ayırırıq onu, kateqoriyalaşdırırıq? Jurnalistlərə dünyanın müxtəlif ölkələrində mükafatlar verilir. Bəli. Bu yaxınlarda, səhv edəmirəmsə, hansısa müxalifət qurumunun təsis elədiyi bir, bir mükafat da həbsdə olan bir jurnalist qıza verildi. Azərbaycanda Nərgiz Yaqublu mükafatı var. Yadımda qalmayıb verildi. Müxtəlif vaxtlarda bizə açar jurnalistləri verilir. Media açarımız var idi və mən 1900 o yaranan təxminən bir 5 il dalbadal hər il o mükafatı almışam. Sizə də Vətənə Xidmət Ordeni verilib. Vətənə Xidmət Ordeni, bəli, bu yaxınlarda verilib. Yəni bu dünyanın müxtəlif ölkələrində öz fəaliyyətini yerinə yetirərkən jurnalistlərə mükafatlar verilir. Söhbət mənzildən getmir, söhbət evdən getmir, söhbət maşından getmir. Söhbət ümumiyyətlə jurnalistlərin əlahiddə bir humanitar yardıma möhtac olan zümrə kimi tanınmasından gedir. Mən buna əleyhinəyəm. Niyə mənə dövlət ev verməlidir, mənzil verməlidir? Mən belə fikirləşmirəm. Bu mənim mövqeyimdir. Təkrar eləyirəm. Jurnalistlərin içində ev almaq istəyən də var. Onun rəhbərliyində olan insanlar bu ideyanı dəstəkləyə bilirlər. Elə qurumlar var ki, onların başında duran insanlar əllərindən gələn edirlər ki, jurnalistlərə mənzil verilsin. Mən kökündən bu prosesin içindəyəm ki, bu tipli xidmətlər, bu tipli yanaşmalar jurnalistikaya xidmət eləmir. Əgər mənzillər yaransa, bu başqa söhbət. Tutaq ki, mənzil tikilib, qoyulur. Güzəşli şərtlər. Qoyulur, yox, yox, qoyulur qırağa. Bu olacaq jurnalistlərə mükafat fondu. Bəli. 2025-ci ildə hörmətli Sevinç xanım müsahibə götürüb, tutaq ki, NATO-nun baş katibindən və yaxud Birləşmiş Millətlər Təşkilatının baş katibindən Azərbaycan dövləti üçün vacib maraqlı suallar verib və yaxud Putinə bu sualı verib və yaxud Bidenə və yaxud Trumpa bu sualı verib və bu sualın cavabında Azərbaycan dövlətinin maraq və mənafelərinə hansısa bir dividend gəlib və yaxud hansısa bir çox möhtəşəm açıqlama olub və bu ilin axırında hesablanmırlar, indi bu gün sabah yenidə başlanacaq da ilin artisti, ilin müğənnisi, ilin nə bilim rəqqası, ilin yer köksü filan. Bu mükafatlardan birini də çıxardıb deyirlər ki, ilin jurnalisti filan kəsdi. Ona görə ki, o adamın jurnalistikada bu xidməti var, Ukraynada çəkdiyi filmə görə buna mənzilin açarlarını veririk. Bu başqa söhbətdir. Amma ucudan tutma, jurnalistlərə ev vermək ki, bunun mənzil şəraiti ehtiyac. Qurbum sən adama deyərlər ki, sənin ehtiyacını ödəyə biləcək dərəcədə beynin yoxdursa, sən inirsən bu peşədə. Hər bir peşənin dalıcı gedən adam birinci fikirləşməlidir ki, mən orada özümü tapacağam. Özünü tapmayacaqsansa, sən üstəlik jurnalist kimi məşğul olmaq istəyirsənsə, məntiq yoxdur. Sən ya jurnalistikada olacaqsan, özünü təmin edəcəksən və gəlib deyəcəksən, bir şahin kimi verməyə borc imkanı var, almıram borc, ya da ki, dolanışığım məni qani eləyir və mənim heç kəsdən də asılacağım yoxdur, ya da ki, olmayacaqsan jurnalist, gedib olacaqsan pambıq yığan. Gedib olacaqsan çiyələk satan Cəlilabad yollarında. Nə istəyirsən eləyəcəksən. Amma bunu gətirib o yerə çatdırmaq, yeri gəlmişkən bu yaxınlarda Yazıçılar Birliyinin də növbəti bir siyasi çıxdı. 26 yoxsa 27 neçə mənzil verdilər. Bunu da əleyhinəyəm. Mən ümumiyyətlə Yazıçılar Birliyinin, Rəssamlar Birliyinin, Bəstəkarlar Birliyinin Sovet ukladından qalma bir ənənə olaraq qalmasını əleyhinəyəm. Bunların hamısını yığışdırmaq, ləğv eləmək lazımdır. Çünki bazar tənzimləməlidir. Bazar. Əgər sənin kitabın satılmırsa, günah səndədir. Sən elə kitab yazmalısan ki, satılsın. Əgər sata bilmirsənsə, hələ üstəlik dövlətdən də ildə bu qədər büdcə alırsansa və sonra da deyirsənsə ki, mən filan yerdə də bir bina tikdirəcəm yazıçılarımız üçün. Bu düzgün deyil belə. Mən görməmişəm Faulkneri belə danışan. Mən oxumamışam Borges'in müsahibələrini bu barədə. Mən Markezi oxumamışam ki, Markez müsahibədə deyir ki, mən oturmuşdum yazıçılar deməli evimdə. Qapını döydü bir nəfər monitor gəldi içəri, dedi ki, işıqlarımız, siz işıqçı çağırmamısınız ki, monitor çağırmamısınız ki? Deyir, yox, mən monitor çağırmamışam. O çıxdı, getdi, çıxan kimi işıqlarımız söndü. Mən bunlardan heyrətlənmişəm. Və heç vaxt yazıçılar, jurnalistlər öz aralarında belə kommunal söhbətlər eləmirlər. Və ümumiyyətlə yavaş-yavaş bu ənənədən qurtarmaq lazımdır. Ev verməlidir xüsusi təyinatlara, ev verməlidir vuruşanlara. Ev verməlidir Daxili İşlər Nazirliyinin, Çivik Polis Alayının, Xankəndində növbə çəkən əməkdaşlarına. Ev verməlidir fədakarlıqları ilə cəmiyyətə nümunə olan insanlara dediyim qaydada. Nümunəvi şəkildə
Açar və o açar da tək o adam üçün yox. Bütün bu prosesi izləyən insanlar üçün nümunə olmalıdı ki, filan mənzilin açarları Əhməd Əhmədov Əhmədiyə verildi. Ona görə ki, o Azərbaycan jurnalistikasının tarixində ilk dəfə kosmonavtlarla birlikdə uçdu, getdi düşdü Marsa. Bilirsiniz, mən biraz bəlkə də pafosla danışıram. Amma inandım sizi ki, heç vaxt düşünmədiyimi, inanmadığımı demirəm. Və bu jurnalistlərin əksəriyyətin içində bir təmizləmə işləri aparacaq. Adamlar başa düşəcək ki, mən jurnalist kimi niyə gəlmişəm? Qanarçı mı gəlmişəm? Şöhrətçi mi gəlmişəm? Rüşvətçi mi gəlmişəm? Şey üçün gəlmişəm bəlkə, kiminsə saqqalın altından keçəcəm, kiminsə xahiş eləyəcəm, dəlal olmaq üçün gəlmişəm. Bütün bunlar hamısının cavabını o sizə verəcək. Nə qədər ki, o yoxdur. Jurnalistlər mənim haqqımdır, mənə çatmalıydı bu mənzil tipli, çox yanlış təfəkkürlə yaşayacaqlarsa. Bu, yaxşıdır ki, bu məsələ deyəsən bitir. Yəqin ki, yaxşı ki, daha heç vaxt bir də jurnalistlər binası deyilən anlayış olmayacaq. Hər halda mən buna inanmaq istəyirəm. İnanmaqsız. Tamaşaçılarımızın maraqlı rəyləri var. İcazənizdən bir iki sual da soruşum sizdən. Çünki sizə ölüm təhlükəsi ilə bağlı məsələdə İran sizi niyə öldürmək istəyir? Siz seyitsiz, şiəsiz deyə yazan tamaşaçılarımız var. Belə baxanda deyir, sizi özününkü saymalıdır İranın teokratik rejimi və amma bu halda niyə adınız siyahıda oldu deyə soruşanlar var. Deməli, mən onların siyasında olmalıydım. Ona görə ki, mən onların şiələrindən deyiləm. Mən Azərbaycan şiəsiyəm. Mən əsl əhli beytin nümayəndəsiyəm. Və mən o kənddə doğulmuşam ki, o kənddə bizdən təxminən bir 20 metr kənarda imamlardan birinin nəvələrinin qəbri var. Xəlifə Qiyas, Xəlifə Kamal və insanlar ora ziyarətə gəlirlər. Bu məsələnin birinci tərəfi. Məsələnin ikinci tərəfi isə görünür mənim mövqeyim kifayət qədər sarsıdıcı, kifayət qədər əsaslı zərbə vurub İranın Azərbaycandakı deməli qrupların maraqlarına və İranlılar da burada farslar vasitəsilə törətməyiblər ki, o əməli. Bizim Azərbaycanlılar vasitəsilə törədiblər. Və deməli biz burada daha diqqətli olmalıyıq və mübarizəmizi daha ciddi şəkildə artırmalıyıq və teatrlara xüsusi diqqət yetirməliyik. Dövlət sizi qoruyurmu bəy? Təhlükəsizliyinizdən bağlı. Tamaşaçılarımız yazır Misirxan Talıbov ki, Mirşahin həmişə güzgü olub, kütlənin yanında olanda da söyülüb, dövlətçinin yanında olanda da söyülür. Əslində söyən ilə güzgüyə baxıb özünü söyür deyə maraqlı bir tamaşaçı rəyidir. Misirxan çox düz fikirləşir və Misirxan kimi bütün dinləyicilərimiz, tamaşaçılarımız düz fikirləşir. Çünki əslində mən elə bayaqları onu deyirdim. Elə insanlar var ki, onların düşündüklərini, amma demək istəmədiklərini deyirəm. Və çox adamlar var ki, məni müdafiə eləməyə müəyyən mənada bəlkə də getmirlər müəyyən səbəblərdən, amma mənə sonradan zəng vurub deyirlər ki, ürəyimizdən tikan çıxartdın, nə bilim nə, düzdür, mənim onlara cavabım olur ki, mənim peşəm tikan çıxartmaq deyil, siz də nəsə deyin ki, mənim ürəyimdən tikan çıxartdın. Amma Misirxan tamamilə sağlam düşüncədədir. Misirxan kimi insanların çox olması elə ondan xəbər verir ki, mən boşuna yaşamıram. Və amma Misirxana cavab verən də var, dəyərli Mişayın bəy. Çoxlar da deyir ki, məsəl üçün, belə bir situasiyada, baxın, sual bu istiqamətdədir ki, belə bir situasiyada xalqın yanında olan Mirşahin Ağayevlə bağlı təhlükə çıxan kimi kimlərsə Cəlal Əliyevi xatırladırlar və Cəlal Əliyevin sözlərini yada salırlar. Bu Mirşahin Ağayevi ağırdırmı, ona təsir edirmi deyə Mir Ələkbər Əliyev adlı tamaşaçımız yazır. Bilirsiniz necədir? Bu, ümumiyyətlə, Azərbaycanın yeni reallıqlarının artıq imtina elədiyi bir tendensiyadır. Yəni, kimisə xatırlatmaq, kimisə dilinə, dolayısıyla məni incidəcəyini düşünmək və güya bunlar hansısa bir formada məni təsirləndirir, məni ağrıdır, mən onların hamısını məyus eləməyə borcluyum. Mən çox təəssüf ki, nə Morzə əlifbasını, nə it hürüşünü başa düşürəm. Cavabım budur. Mən bilirəm ki, ikinci dəfə bu sualı verirsəm, cavab almayacağım. Mən sizə çox təşəkkür edirəm, Mirşahin bəy. Çox maraqlı, çox səmimi. Mənim də hesab edin ki, bu 20 ilin, 25 ilin belə deyək də, müsahibə götürmək istəyinin nəticəsidir. Tamaşaçılarımızın çox gözəl rəyləri var. Sizi 2000-ə yaxın insan izlədi. Təkcə YouTube üzərindən mən TikTok-a ilə baxa bilməmişəm, Facebook-a baxa bilməmişəm. Sizin qədər gündə 1 milyon izlənməsək də, biz də əminəm ki, bu müsahibə ilə dediyimiz kimi minlərə, daha sonra 10 minlərə, 100 minlərə demək çatacağıq və
bir tamaşaçımız da, bir həmkarımız da sonunda israrla xahiş edir. Famil Fərhədoğlu deyir ki, Sevinç xanım salam, sizi və Mişayın müəllimi salamlayıram. Mənim subyektiv bir o qədər də obyektiv fikrimdir ki, Mişayın Ağayev ərazilərimizin işğal dövrünü də, qalib Azərbaycan dövründə görən peşəkar jurnalistdir və onun fəaliyyətini heç kəs inkar edə bilməz, söz ustasıdır. Mişayın müəllim sosial şəbəkələrdən danışdı, maraqlıdır. Mişayın müəllim Azərbaycanda hansı sosial şəbəkənin bağlanmasının tərəfdarıdır? Heç bir sosial şəbəkənin bağlanmasının tərəfdarı deyiləm. Hətta TikTok-un belə bağlanmasının tərəfdarı deyiləm, çünki gözüm bu yaxınlarda gələcəm oralara. Mən dedim, axı YouTube-da səhifəm olacaq, özümün tez-tez ünsiyyətlərim olacaq. Bayaqları siz deyirdiniz, fəal jurnalistikadan getmək falan. Həm onun cavabıdır, həm də bilirsiniz, bizi qarşıda çox böyük bir hadisə gözləyir. Mən bu hadisə haqqında mütləq danışmalıyam və yəqin ki, bu bizim bütün tariximizin ən böyük hadisəsidir. Azərbaycan xalqının fevral ayının 7-sində hamısının bir nəfər kimi seçki məntəqələrində olması tələb olunur. Və mən əminəm ki, hamı gedəcək seçki məntəqələrinə. Bu səs vermə kampaniyası deyil, bu prezident seçkisi deyil. Bu Azərbaycan xalqının öz işğaldan azad olunmuş ərazilərinin daxil olduğu 100%-lik ərazi bütövlüyünə imza qoymasıdır, referendumudur. Hətta səs verməsə belə səs vermə məntəqələrində olmalıdır. Bax, bu istiqamətdə mən deməli, bütün əmkarlarıma uğurlar arzuyuram, Azərbaycan vətəndaşlarına uğurlar arzuyuram. Azərbaycan xalqını irəlidən gələn dünya Azərbaycanların həmrəylik günü yeni təqvim münasibətən təbrik edirəm. Fürsətdən istifadə edib bir neçə gün bundan qabaq Prezident İlham Əliyevin ad günü olub, onu da təbrik edirəm. Və deyim ki, dövlət başçısının ad günü bizim ad günlərimizdən fərqlidir. Çünki dövlətin adının günüdür. Və bu adı qorumaq hər bir kəsin borcudur. O cümlədən sizin, o cümlədən mənim. Mən bilirəm, təzə diskussiya teması açıram buna. Amma inanın mənə ki, tam səmimiyyətlə deyirəm. Bizim ölkəmizin dəmir yumruğu Serbiyanın küçələrində izdihama çıxan insanların bayrağındakı yumruqdan qat-qat müqəddəsdir. Çünki biz öz müstəqiliyimizin yumruğu ilə getdik. Amma Serbiyadakı bayraqlardakı yumruq Sorosun rəmzidir. Siz bilirdinizmi ki, Sorosun rəmzi yumruqdur? Bilirdiniz onu? İndi öyrəndiniz. Baxın, Serbiyada bayraqlara baxın. Yəni, biz çalışmalıyıq ki, bizim yumruğumuz bizim yumruğumuz olsun. Bizə heç bir kəsin yumruğunun kopyası lazım deyil. Və burada Azərbaycanda vəziyyəti qarışdırmaq istəyən insanlar var, ixtişaşlar yaratmaq istəyənlər var, Zelenskini bizə nümunə göstərmək istəyənlər var, Uktaynanı bizə nümunə göstərmək istəyənlər var, Paşinyanı nümunə göstərmək istəyənlər var. Mən ötürü Azərbaycan özən böyük nümunədir. Və biz bu ölkə ilə ona görə fəxr eləməli deyilik ki, Azərbaycan dünyanın ən ideal ölkəsidir, yox. Biz ona görə fəxrlənməliyik ki, Azərbaycan bizimdir. Təbrik. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Sonda deyinmək istədiyiniz bir sözünüz qaldımı? Biz məncə hər şeylə bağlı danışdıq deyə düşünürəm. Prinsipcə, amma hər şeydən danışdıq. Belə söhbətləri çox eləmək olar və yəqin ki, elə bu bir daha ondan xəbər verir ki, bizim çoxdan dərdləşməyə ehtiyacımız var. Söhbətləşməyə ehtiyacımız var. Təkrarlayaq bunu deyə rica edirəm öncədən. Mütləq şəkildə təkrarlayaq. Minnətdaram. Təşəkkür edirəm sizə. Təşəkkür edirəm Raufa, mənim dostuma. Və əminəm ki, mənim bu müsahibədə səsləndirdiyim fikirlər hər hansı bir şəkildə, çünki bəzən bilirəm axı, şərhlərdə sizdən narazılıqlarını bildirənlər falanlar da olacaq, sizin şəxsinizə heç bir problem yaratmayacaq. Təşəkkür edirəm, minnətdarım sizə, çox sağ olun. Dəyərli izləyicilər, Mişayın Ağayev bizim qonağımız idi, maraqlı söhbət. Mən əminəm ki, onun da dediyi kimi həm də mübahisələrə, bəzən də polemikalara, müzakirələrə səbəb olacaq açıqlamaları var. Çünki tarixə biz ekskursiya elədik, bugünümüzlə müqayisə apardıq, jurnalistika ilə bağlı danışdıq, siyasətlə bağlı danışdıq və hər zaman olduğu kimi səs gətirəcək sözlərlə, fikirlərlə çıxış etdi Mişayın bəy. Mən ona təşəkkür edib sonda hər birinizdən verilişimizi bəyənib paylaşmamızı və kanalımıza abunə olmanızı rica edirəm. Çünki mən də istəyirəm ki, bu verilişi 1 milyona yaxın insan izləsin. Nazı, çünki Realın və Real Təhlil İnformasiya Mərkəzinin rəhbəri Mişayın Ağavin sözləri cəmiyyət üçün həm önəmli olacaq, həm də diskussiya yaradacaq məqamlar olacaq. Qısa bir fasilə sizinlə sağollaşırıq. Qısa fasilədən sonra yenə bir arada olacağıq. Gündəmi müzakirə etməyə davam edəcəyik. Hələlik isə sağ olun, salamat qalın.